gözümü yakar, çölüm özce seni. Nola bir zedefe eşidim sesini. Niye her günüme kara yaktı bu eşk? Beni yıktı bu eşk, yoka çıktı bu eşk. Niye her günüme kara yaktı bu eşk? Beni yıktı bu eşk, yoka çıktı bu eşk. Yadımda mene çok dediler, ona bağlama ben. Sonunda temiz izlerim nifrete döndü gefil. Neye döndü bu eşk? Niye söndü bu eşk? Yalan oldu bu eşk. Yaman oldu bu eşk. Neye döndü bu eşk? Niye söndü bu eşk? Yalan oldu bu eşk. Yaman oldu bu eşk. Yadımda mene çok dediler, ona bağlama ben. Sonunda temiz izlerim nifrete döndü gefil. Neye döndü bu eşk? Niye söndü bu eşk? Yalan oldu bu eşk. Yaman. Neye döndü bu eşk? Niye söndü bu eşk? Yaman oldu bu eşk. Yalan oldu bu eşk. Yaman oldu bu eşk. Yaman oldu bu eşk. Yaman oldu bu eşk. Yaman oldu bu eşk. Nicat Nağıyev və Vüsal Bağırovun ifasında slow bir musiqi parçası ilə bugünkü efirimizə start veririk. Təşəkkür edirik dostlar, səsiniz var olsun. İstəyirəm Jean Kubert'ın bir ifadəsi ilə, bir statı ilə başlayaq bugünkü efirimizə də. Belə ki, Jean Kubert'a görə bir ölkənin böyüklüyü onun coğrafi ərazisinin genişliyindən asılı deyil. Tam tərsinə, ölkəsində yaşayan, yəni həmin ərazidə yaşayan insanların mədəniyyəti ilə ölçülür. Bəli, mədəniyyət kavramı elə bir kavramdır ki, kiçik bir ölkəni böyük edər, dünyalar içərisində, dünya xalqları içərisində tanıdar. Məhz buna görə də daim mədəniyyət sahəsində işlər görülür. Elə yeri gəlmişkən, musiqini də adlandıra bilər, elə mədəniyyət sahəsinin ən ön sıralarında yer alan bir amil kimi. Təbii ki, bugün sadəcə musiqi sahəsindəki mədəni inkişafımızdan bəhs etməyəcəyik. Bir çox sahələrdə mədəniyyət ən öndə gələn amildir. Biz də çalışacaq ki, fərqli sahələrdən mövzuya yanaşaq. Çünki elə bugün Beynəlxalq Mədəni İnkişaf Günüdür. Təbii ki, biz də laqeyd qala bilməzdik bu mövzuya. Çalışacaq ki, qonaqlarımızla birlikdə bu mövzu ətrafında da geniş-geniş müzakirə aparaq. Gününüz aydın olsun, ekranlarınızın qarşısına xoş gəldiniz. Təbii ki, hər zaman olduğu kimi əvvəlcə gərək təqdimat olsun ki, söhbətə də başlaya bilək. Qonaqlarımı təqdim edeyim. Eltun Türkel, şair, sabahınız xeyir olsun, xoş gəlmişsiniz. Simurg Ələsgərov Kolorit brendinin Gəncə üzrə rəhbəri, gününüz aydın olsun, siz də xoş gəlmişsiniz. Gününüz aydın olsun, sabahınız xeyir. Cəmil Tağıyev Kolorit restoranının ofisiantı, siz də xoş gəlmişsiniz. Sizin üçün ayrıca belə bir masa ayrılıb da orada. Heç bir qonağımız üçün eləməmişik ya bunu, görürsünüz, özdə belə böyük masadır sizin üçün. Təbii ki, bir zarafatdır, yəqin ki... İrəliyən dəqiqələrdə bizə məlum olacaq ki, Cəmil bəy üçün niyə burada xüsusilə bir masa ayrılıb və üzərində də qab-qacaq görürük. Vüsal Bağırov, tarif açısı,
Nicat Nağıyev gitar ifaçısı. Əslində biz elə müğənnidə kimi də görürük də Nicatı daha çox. Biz əlimizmə alışıb yenicə gitar ifaçısı olaraq qeyd edirik, amma gözəl ifalarını da dinləyirik. Bugün də dinləyəcəyik inşallah və İlahə xanım Əliyeva. Ehtiyat eləyirəm artıq mən 2 gündür ki, hə, birdən yenə Firuzə olar o. Bir də soyadlar deyinidir, hə? Sizin də sabahınız xeyir olsun. Sabahınız xeyir olsun. Gününüz xoş keçsin. Bugün mən sizə su quyusu düzəldəcəm. Yenə. Artıq soruşmağa ehtiyac yoxdur ki, bugün nə iş görəcəyik? Niyə? Bir boşu özünüz deyirsiniz də. Bəli, su quyusu düzəldəcəm. Kardondan yenə sadə bir ləvazimatlar lazımdır bizə. Kardondan yenə yumurtanın, belə deyək, qoyulan qabından, boyadan və çöplərdən. Yenə çöplər. Bəli. Yəni biz demək olar ki, iki gündür bir-birinə yaxın ləvazimatlardan fərqli, bəli, amma dekorativ əl işləri hazırlayırıq. Yəni çöp olmasa... Kənd havası düşüb könlünüzə, bəli, sanki, darıxmısınız. Bəli, kəndirlə, çöplə, kartonla işləyəndə işlər də gözəl görsənir. Yəni yekunlaşandan sonra əgər vaxtımız olsa üstünü yenə boyayarıq, gözəl olsun deyə, möhkəm olsun. Əgər çöplər yoxdursa da onu kartonla istifadə. Bu dəfə çöplər biraz daha qalındır. Çünki, bəli, dünən istifadə etdiyimiz sanki biraz daha incə idi mi? Yenə bambuk çöpləridir. Marketlərdən asanlıqla əldə edə bilərsiniz. Paçka şəklində satılır. Kardondakı asanlıqla əldə olunur. İlahə xanımsa daha çox nə inir? Gedir marketlərdən əldə edir. Deyir ki, onları atmayın. Deyir, mən onlardan əl işi hazırlayayım. Çox xərç edirəm mənə verin. Bərk olanlarına da yaxşı işləmək olur. Əl işləri ərsəyə gətirmək olur. Burada da yenə bizə bərk kardon lazım olacaq. Tavan hissəsinə, bir də alt hissəsinə. Əla, fikirləşirəm ki, həm də biraz daha asan başa gələn bir əl işi olacaq ki, izləyicilərimiz də evdə ilə ekran qarşısında, bəli, tədbiq eləyə bilsinlər. Bəli. Kardonu da bu arada hazır gətirmişsiniz, hə? Yox, burada hazırladım. Eşirin başlanğıcında. Başlanğıcında. Əgər bu sizdə hazır vəziyyətdə varsa da kardon yumru. Mən kardonu yerinə nə düşündüm? Plastik qablar ki, olar, o istifadə eləyə bilərik, üstünü bəziyərik. Bəli, o da olar. Olar. Kərpiç formasında cətmək olar. Aha. Əla, görürsünüz, hər dəfəsində də bir ideyada mən bildirməsəm olmur. Yavaş-yavaş mən də, bir-iki günə mən də əyləşəcəm orada. Bəli. Əyləşəcəmin olsun yəni, ancaq əyləşəcəm. Təşəkkür edirik, yorulmayasınız. Hə, necək, əhval ruhiyyəniz necədir? Çox sağ olun, super. Hər kəsi bizə salamlayırıq. Sabahınız xeyir olsun deyirik. Çox sağ olun, dəvət etdiniz. Biz də ən azından tətbiq olunan bugünkü gün üçün çalışıb necə iş prosesində əlbəttə ki, hansısa tədbirdə, yəni işin gedişatında necə xidmət, servis, müştəri tərkibində olan prosesləri çalışıb burada qısa bir formada göstərəcəyik və hər kəs üçün bu bir sir olaraq da ola bilər. Amma biz bunu açıqlayıb aydın eləyəcəyik ki, necə olmalıdır və doğru bildiyimiz yanlışlar varsa onları da müştəri potensialı irəli dəqiqələrdə öyrənəcəyik. Tamamilə doğrudur. Müştəri potensialı əgər restoranlarda olduğu zaman, kafelərdə olduğu zaman və hansısa toy məclisində olduğu zaman necə xidmət göstərilməlidir və necə olmalıdırsa da o prosesi tam olaraq mən düşünürəm sizin verişə baxdıqca hər bir məlumatı alıb və əzbəriyə də bilərlər. Ümumiyyətcə biz mədəniyyətdən bəhs edirsə, təbii ki, cəmiyyətdə hər birimiz məcburi şəkildə bir-birimizlə ünsiyyətdə olmalıyıq və buna görə də etik qaydalar, etiket qaydalar var ki, biz mütləq şəkildə bu qaydalara da əməl etməliyik. Hər kəs öz həyatından məsuliyyət daşıyır, amma etmiş olduğumuz, yaşamış olduğumuz həyat tərzi, davranışlar mütləq şəkildə ətrafımızdakı insanlara da təsir edir. Ona görə də əgər cəmiyyət bizim ortaq evimizdirsə də çalışmalıyıq ki, o evi də ortaq bir şəkildə paylaşaq və digər ətrafımızdakı insanlara da mane olmadan. Ailə daxilinə gəldikdə isə mənə elə gəlir ki, bir ailənin mədəni dəyərlərdən ən çox görüldüyü yer məsələn ailənin evidir, yuvasıdır. Bəs xüsusilə yəni bu məsələ var ki, elə Azərbaycan xalq qonaqpərvərliyi ilə tanınır daima. Bu əsrlər boyu belə olur və düşünürəm ki, bundan sonra da bizdə qalacaq bizim millətə xas olan ən dəyərli davranış kimi, ən dəyərli mədəniyyət kimi də bu xarakteri xüsusiyyətlərimiz olacaq ki, biz evimizə qonaq gələndə yəni hardasa nəyimizsə varsa heç olmayan bir şeydən belə nəyisə yaratmağa çalışırıq. İstəyirik ki, qonağı məmnun eləyə, gülərüz yola salaq və s. Amma indi bir reallıq da var ki, son zamanlarda gələn
qonaqlarımızı da bu şəhər daxili də ola bilər, rayonlar arası da ola bilər, ölkə xarici də olar ki, qonaqlarımızı evdə qarşılamaqdan daha çox kafe və restoranlarda qonaq etməyə üstünlük veririk. Amma elə hər kafe və restorana da təbii ki qonaqlarımızı aparıb əmanət eləyə bilmərik. Çünki istəyirik ki gedəcəyimiz kafe və restoranlarda da mədəni şəkildə qarşılama, yola salma olsun ki qonağımız da bir növü bizdən də razı qalsın. Bəs bugün hal-hazırda şəhərimizdəki ümumən hər birinizə də sualım. Kafe və restoranlarda göstərilən xidmət səviyyəsindən razısızmı? Və ümumiyyətcə kafe və restoranların özlərinin fəaliyyətində hansı nüanslara diqqət olunur? Okey, intensiv olarak her bir müşteri siz vuruladığınız kimi eğer biz geldiğimiz hansa bir qonağımızı restoranda veya kafeye davet ediriksə de bu prosesi yönelirse biz bizim de restoranda belki diğer olan bir yerlerde misal bu diviz olarak bir seslenir ki her bir müşteri bizim aile üzvlərimizdir. En sevdiğimiz aile üzvləri misal kiminsə de nənəsi, kiminsə de kardeşi, kiminsə de bibisi. Ona necə evimizdə xidmət görsədiriksə də, hansısa bir istiqamət, onu necə istiqarşılayırıqsa da, belə deyək, onun ətrafına, başına fırlanırıqsa da, hər bir müştəri restorana gəldiyi zaman eyni ilə o tendensiyayla qarşılanmalıdır. O isti münasibəti, o səmiyyəti aşmamaq şərti ilə tam olaraq, yəni özünü necə evdə hiss edirsə də rahat, eyni ilə restoranda hiss etməlidir bunu. Bu ümumilikdə qaçılmaz bir faktdır ki, əgər müştəri restorana gəlirsə də və o restorandan məmun qalmağını istəyirsə də, deməli ona elə bir xidmət göstərilməlidir ki, onun yanına gələn qonaqlar tam olaraq onun evindəki kim olmalıdır. Hansı şəraitdə o rahatçılığı verirsə də, biz də o rahatçılığı o müştərilərə verməliyik. Ümumiyyətcə, qonaq qarşılama mədəniyyəti qapının astanasından başlayır desək, yanılmarıq. Tamamilə doğrudur. İstər mağaza olsun, ev olsun, kafe, restoran olsun, daxil olanda orada biz gülər üz görmək istəyirik və bir qarşılanma, bir hörmət görmək istəyirik. Restoran tərkibində belə üzr istəyirəm, o hostes adlanır. Qapının girişində bir hostes dayanır və gələn müştəri və gedən müştəri gülər üz və intensiv olaraq yola salır və qarşılayır. Və o simanı qapıdan girəndə gördüyün zaman sizin sözünüzə qüvvət tam olaraq eyni ilə o bavada əyləşib həm içəcək, yiyəcəklərini sifariş verirsiniz və o isti münasibəti, o gülər üzlüklə də tam olaraq rahatça oturub istirahətinizi edirsiniz. Ayət, istəyirəm biz digər qonaqlarımızdan da fikir alaq ki, kafe və restoranlara mütləq ki gedirsiniz. Elton bəy, yəqin ki siz elə deyilmi? Təbii ki. Bir kafe restorana qonaq gedəndə ən çox hansı məqama diqqət edirsiniz? Öncə sabahınız xeyir olsun. Bütün izləyiciləri, tamaşaçıları salamlayıram. Hər birinizə xoş sabahlar arzu edirəm. Sualınıza gəlincə, təbii ki, restoranlarda da oluruq, kafelərdə də oluruq. Əsas restoranlarda bizləri, yəni müştəriləri nə qane eləyir? Gülərüz personal və onun təbii ki, təmları və aurası. Düzgün vurğuladınız, hal-hazırda belə bir hal olur ki, tez-tez baş verir. Bu da Avropaya inteqrasiya olmağımızdan irəli gəlir məncə. Qonaq gələndə restoranlara ən gözəl bildiyimiz, məsələn, razı qaldığımız, məmnun olduğumuz restoranlara dəvət edirik. Restoranların da bizə ancaq qeyd elədiyim kimi lazım olan nədir? Gülərüz personal, təmiz təamları və aurası. İndi maraqlıdır, bəs narazı olduğunuz məqamlar nələrdir? Amma bu haqda fasiləmizdən sonra danışacağıq. İnkişafdan bəhs ediriksə, mənə elə gəlir ki, ən çox mədəni inkişafa üstünlük verməliyik. Bu isə fərdidir. Gərək hər birimiz fərdi şəkildə mədəni inkişafımız üçün əlimizdən gələni edək ki, gələcəyimiz adlandırdığımız övladlarımızın da
maksimum səviyyədə mədəni pillənin ən üst səviyyəsində olmağına da təkən yaratmış olaq. Bəli, şablon artıq ifadə halını alıb bizim efirimizdə, amma uşaqlar bizim dediklərimiz yox, etdiklərimizi edirlər. Elə bu mədəni şəkildə davranmaq da mənə elə gəlir ki, genetik şəkildə olmasa da bir-birinə ötürülən, insandan insana ötürülən bir faktordur. Buna görə də biz çalışmalıyıq ki, elə ən başlıca cəmiyyətin mədəni durumunu dəyişməyə özümüzdən başlayaq. Fasiyyə keçidi almamışdan öncə sualımız bu şəkildə idi ki, kafe və restoranlarda bugün narazı qaldığımız məsələ adətən hansı məsələ olur? Gəşər, sizdən də eşidə bilərik. İndi yəqin ki, Cəmil bəyə müraciət eləsək, o deyəcək ki, yox, hər şey yaxşıdır. Çünki böyük ehtimal ki, günün çoxsa kaloriddə keçir. Elə deyil, başqa kafe və restoranlara getməyə də heç vaxt olmur. O zaman sizdən eşidək. Bir sual, Nicat. Əvvəla mən də hər birini salamlayıram. Sabahınız xeyir olsun. Kafe restoranlardan elə biz də demək olar ki, kafe sistemində işləyirik, yəni canlı musiqi kimi. Siz də mənfi tərəflərini görmürsünüz, hə? Biz mənfi də müsbət də tərəflərini, hər ikisini görürük, yəni o sistemin işçisi olaraq da belə deyim. Yəni bizim xoşlamadığımız az olur, çünki biz müştəri kimi gəlmirik də orada, işçisi kimi oluruq. Yəni ən çox belə gedəndə... Amma bəs dostlarınızla mütləq şəkildə yəqə ki, getdiyiniz kafe və restoranlar var. Bəli, əlbəttə, elə olur. Əslində, mən narazı qaldığım heç bir şey yoxdur, yəni kafe restoran. Sadəcə olaraq təmizliyinə, natəmizliyinə baxıram. Bir dənə məcər oldu, yəni. Təbii ki, bu da önəmli bir faktordur ki, həm auranın gözəl olması, həm də təmizliyin yüksək səviyyədə olması əsas faktorlardan biridir. Vüsal, mənə gəlir ki, yiyib içməklə aranız yaxşıdır. Salam, sabahınız xeyir olsun. Hər vaxtınız xeyir olsun. Kifayət qədər yaxşıda danışa bilər kafe restoranlarda. Bəli. Bəs, ümumiyyəcə, əvvəlcə bu sual ünvanlayım. Qonaq qarşılama mədəniyyəti kafe və restoranlardan mı daha yaxşıdır, əlverişlidir, yoxsa evimizdə mi? Evdə daha gözəl olur. Restoranlarda nə qədər də olmasa, indi ofisiantlardır. Evdə amma daha gözəldir qonaq qarşılamaq. Kafe restoranlarda da narazı qaldığımız demək olar ki, çox olmuyor. Şəhərdə... Kafe restoranlarımız hamısı gözəl şəraitdədir, hamısı gözəl işçiləri var, hamısı gözəldir. Düşünürəm ki, evdə qonaq qarşılamağa gələndə yaxın, çox yaxın qohumdursa, tanışdırsa, 2-3 nəfər gəlirsə, yenə evdə qarşılamaq olar. İndi bir 15-20 nəfər bir ad gün keçirəcəksən ev şəraitində. Bu, təbii ki, evdə xanımlara əziyyət olur. Bəylərin nə vecinə qab yumursuz, yemək bişirmirsiz, süfrə açmırsız. Amma indi belə baxanda hostes rolunu da xanım oynayır, administratorluğu da xanım eləyir, ofisiantlığı da xanım eləyir, aşbazlığı da xanım eləyir, qab yuyanlığı da xanım eləyir. Tam olaraq deməzdim ki, bütün iş xanımların üzərinə düşür. Əgər biz evdə qonaq qarşılayırsa da, onun əziyyətini çəkən bəylər də gedib alıb gətirir ki, siz xanımlar o dadlı yeməkləri... Hətta bəzi xanımların özü var ki, yedirlər bazarı, bazarlığı da öz eləyirlər. Ancaq maddi tərəfdən bəylər dəstək olur. Okey, olar. Yəni, o prosesi 50-50-yə vuralım da, o bölümü. Yəni ki, həmin xanım... Səhsənin 20-yə Allah xeyir versin. Restoranda olan prosesdən xanım hostes, bəli, bu 80% elədir ki, xanım hostes olur. Niyə? Burada olan prosesdə sima böyük bir rol oynuyor xanımlarda və yəni bəylərdə də var. Amma 80% bu xanımların üzərinə düşür. Çünki o xanımlarda olan mimika, xanımlarda olan simanı tam olaraq hər bir xanım üçün də, hər bir xanım müştəri üçün də, bəy müştəri üçün də və ya bu şax mı olsun, cavan qoca mı olsun, fərqi yoxdur. O mimika, o göləzlik ehtiyacı olur. Amma bu da bir reallıqdır ki, xanımlar daha çox emosional olduqlarına görə bir hosteslik rolunda da xanımlar daha uğurlu alınardı deyə düşünürəm. Amma elə xanımlar da istəməzdilər ki, o zaman xanım hostesin çox olduğu bir yerə həyat yoldaşı və s. geçsin. Bu da bir reallıq, bu da məsələn bir tərəfidir. Yox, o digə bir prosesdir. Əgər burada yönətmə xanım və bəy yönətməsindən danışırsa da hostesin, iş prosesində, yəni iş rolu ondan ibarətdir ki, burada tam olaraq gülərüzlük səmiyyəti mən öncə vurguladığım kimi bu aşmamalıdır həddini və hər bir xanım bir öz bəylə gəldiyi zaman, öz ailəsindən gəldiyi zaman restoranda rahat olmalıdır ki, bu problemə və evdə davya-şaviya çörülməsin. Ümumiyyəcə, mən sizin təbii ki, kafedə də olmuşam. Bəli. Mənə elə gəlir ki, sizdə xanım işçilərin sayı görünürdə olan xanım işçilərin sayı azdır.
Afsiyant düşünürüm, daha çox bəylər, qarşılamada bəylər. Daha çox bəylər. Hostes xanımdır. Yəni qarşılamada belə salon tərkibində olan xanım istəyirəm bizdə 3 nəfərdir. Yerdə qalan hamısı bəylərdir. Neçə nəfər bəydi? Nisbəti görmək istəyirəm. Salonda deməli 6 12 bəy. 12 bəy 3 xanım. Salon tərkibində, bəli. Səbəb nədir? Bu qədər nisbətdə fərqlilik olmalı. Bir 5 dəfə arada fərq var. Bugünkü gün üçün səbəb ondan ibarətdir ki, iş potensialında bizdə xanım qarsonlar çox azdır. Və bunu bir böyük bir əziyyətdir ki, yetişdirib hansısa iş prosesi yönəltməyə. Niyə? Bu mədəniyyətdən xanımlara vurğulamaq üçün və ona hansısa bir istək olmaq üçün mən deyərdim ki, 5% yoxdur. Yəni, düşünürsünüz ki, xanımlar bu işdə daha əziyyət çəkirlər. Öyrənməkdə də daha. Əksinə. Bəs niyə xanım bu prosesi tez öyrənir və yəni, evdarlıq baxımından düşünəndə ki, xanımlar daha evdardır. Bəli. Bu prosesdə onlar tez öyrənir. Xidmətdə onlar üçün rahatdır. Ünsiyyətdə, danışıqda onlar üçün rahatdır. Burada bir tendensiyə var da, bu bir hər kəs bir brendi, mənim də bu öz şəxsi fikrimdir və bəlkə kimsə razılaşa bilməz. Xanım müştərilərə bəylərlə rahatdır, sifariş verib, ünsiyyət qurub restoranda. Xanımlar bəylərlə ünsiyyətdə rahatdır, bəylər isə xanımlarla. Bu sifariş, yəni satışa yönəlsək, bugünkü gün üçün marketin yolunu, yəni bu proseslər olmalıdır. Niyə? Bəylər xanımlardan sifariş aldığı zaman hansısa bir satışı, hansısa bir qidanı satmaq üçün və içəcək satmaq üçün onlar üçün rahatdır. Çünki xanım bəyə yox deməyəcək. Burada bu nüans var. Bəylər də xanıma yox deməyəcək. Ona görə orada satış artacaqdır. Amma bizim üçün bugünlər, elə bizim şəhər Azərbaycanda bu problemdir ki, xanım qarson yetişdirmək üçün. İndi mənə maraqlı gəldi. Yanıltmaçı kim oldu? İndi gedirsiniz bir restorana, gənclər. Cəmilə, sizin özünüz də daxildir. İndi kaloritdən çıxaq, kənarlaşaq. Gündəlik normal bir həyatımıza. Getdiniz kafe və restorana, bir xanım deyirsiniz ki, mən kebab yemək istəyirəm. Xanım deyir ki, yox, bilirsiniz, bir ləzzətli sezar salatımız var. Razılaşarsınız xanım, o üzü kəsmir misalı. Yox, əslində razılaşmaram, yəni qarın qardaşdan irəlidir belə bir şey var. Razılaşmazsınız. Yəni ona görə razılaşmaram. İndi baxır xanıma da, amma o da var. Fərqi yoxdur, kimi oru olsun. Hər kəs eyni fikirdədir, razılaşmazsınız. Yox, orada tendensiya var da, yəni bugünkü gün üçün... Amma məncə bəylər razılaşır, xanımlar razılaşmaz. İndi efir xatirinə bəlkə ola bilsin ki, o cür demək istəmir. Amma bəylər daha çox razılaşır. Bu, hətta mən deyərdim ki, geyim mağazalarında da eyni marketing hiləsi var deyə. Xüsusilə düşünülmüş şəkildədir bu. Ümumiyyətcə, bu işin kitabı, qanunu bu şəkildədir. Yəni, insan psixologiyasına uyğun şəkildə qurulandı, belədir. Amma xanımlar mənə gəlir ki, bir addım daha belə inatçıdırlar. Ona görə onlar harcısı biraz təkid edə bilərlər. Yox, qardaş, mən kebab yeməyə gəlmişəm, salat nədir misal üçün? Yəni, bunu xanımlar deyə bilər, nəinki bəylər, mən elə gəlir. O, işin peşəkarlığından asılıdır, işçinin peşəkarlığından asılıdır. Əgər işçi nə qədər peşəkardırsa da və o proses satış yönətməsi əksinə, yəni hər bir şeyi sata bilər. İlahi xanım, bir xanım kimdə sizin də fikrinizi eşitmək istəyərik? Simürk bəyin bayaqdan ifadə elədiyi marketing hiləsi ilə bağlıdır ki. İstədiyimin, nəyi istəyirəm, onu da istəyərəm gətirsin. Ümumiyyətcə, afsiyantı xanım və ya bəy olması sizin üçün ərəsə bir məna kəsb eləyir? Xeyr, çünki fərq etmir, istər xanım olsun. Əsas odur ki, düzgün qulluq etsin, düzgün... Düzgün qulluq deyəndə nəyi nəzərdə tutursunuz? Sifarişi düzgün qəbul edəsində, digər restoranlarda fərqli olaraq gedəndə, məsələn, zəqaz eləyirik, sifariş eləyirik salatı, amma salat yox, məsələn, dönər gəlir. Elə olub. Olur, hətta bir-iki dəfə olubdur. Mən sizin yerinizə o dönər yərim, sonra deyirəm ki, indi mənə sifarişimi gətirdim, mən bu sifariş eləməmişdim. Sözlərimiz çəp gəlir, narazıçılıq olur onda. Onda üzr istəyir. Bir dəfə yox, məcbursuz dönər yeməyə, yoxsa necə? Xeyr, səhv gətirib qoyurlar. Deyirəm, bəs mən bunu sifariş etməmişdim, axı üzr istəyirik xanım. Dəfələrlə olub elə. Ona görə çox vaxt o restoranlardan imtina edirəm, getmirəm ora. Biləm ki, səhv yanlış gətirilər. Amma kaloritdə elə bir şey baş verməyibdir. Çox sağ olun. Kaloritin ən gözəl xüsusiyyətləri də ondan ibarətdir ki, gözəl partilər təşkil edirlər.
Hatta biz kışta Halloween partiye kızımla katılmıştık, evlatlarımla birge. Sağ olsunlar, çok güzel gülerle bizi karşıladılar. Hatta kızım galip de geldi. Final kazandı böyle de bəli. Halloween partisinde, kupon kazandı. Kupon kazanmıştı, bəli, geyim mağazasından. Orada da teşekkürümüzü bildirdik, çok güzel. İndi bu kafe ve restoranlarda çeşitliliğin qonaq karşılamak üzerindeki təsirlerinden de bəhs eləyəcəyik. Ama gençler istəyirdi ki, güzel bir musiqi dinləyək. Musiqidən sonralar eşidək. Güzel ifadan sonra biz de işıq suretiyle fasiliye geçirik. Bəli, mədəni inkişafımız için mən fikirləşirəm ki, tarixi kinolarımıza da nəzər salsaq yaxşı olar. Elə yeri gəlmişkən, Əsil Dost filmi də efirimizdə yayımlanacaq. Sevənlər yaxın əyləşib izləyə bilərlər. Biz isə təbii ki, hal-hazırda filmdən bəhs etməyəcəyik, amma mədəniyyət mövzusuyla davam eləyirik. Mən elə gəlir ki, Azərbaycan xalqı, necə millət olaraq biz yiyib içməyi sevən xalqıqdır. Elə yeməkdən başladıq, hələ ki yeməkdən bəhs edirik. Yəni mədəniyyətin incəsənət sahəsi də var, şeirlə, sözlə mədəniyyətimizi təbliğ etmək də var. Biz hələ ki yeməkdə, ancaq yeməkdən bəhs eləyirik. Elton bəy,
Peki biraz da qələmə keçək. Çünki elə tarix boyunca bizim daim görkəmli şəxsiyyətlərimiz olub. Güclü qələmləri olan şəxsiyyətlər, hansı ki biz onların şeirlərini yazmış olduğu əsərləri bugün də sevərək oxuyuruq, əzbərləyirik, söylüyürük. Bu isə öz növbəsində bizim ədəbiyyatımızın da zənginliyinə səbəb olur. Gələcəkdə də ədəbiyyatın zənginliyi üçün mənə elə gəlir ki, biz bugün həm tariximizi unutmamalıyıq, həm də elə eyni yoldan çıxaraq da gələcəyimiz üçün də bugün yaxşı əsərlər yazıb yaratmalıyıq. Təbii ki, belə bir söz var, keçmişin unudanın gələcəyi olmaz. Bizim klasik ədəbiyyatımızda elə şairlərimiz, elə ədiblərimiz var ki, dünya var olduqca onlar nə unudulası deyil, nə onların əsəri gündəmdən düşən deyil. Misal Nizami Gəncəvi bizim ulu Gəncəmizin dahi şairi, dühası Nizami Gəncəvi. Nizami Gəncəvi dünya var olduqca da oxunacaq, dünya var olduqca onun fəlsəfəsinə nəzər salınacaq, onun əsərləri gündəmdə qalacaq. Mədəniyyətimizin təbliğində Nizami Gəncəvi yaradıcılığının da öz yeri var. Çünki dünyaca məşhur olan görkəmli şəxsiyyətdir Nizami Gəncəvi. Məhz buna görə də hal-hazırda onun əsərləri dünyada tanınır, sevilir, oxunur. Təbii ki, Nizami Gəncəvi o qədər böyük bir dühadır ki, o onun işığına yığılan, onun şöləsinə cəm olan Nizamidən sonra, Nizami Gəncəvidən sonra gələn şairlərin də həmişə əsərləri sevilib. Hansı ki, Nizami Gəncəvinin şöləsinə yığılıb, ondan bəhrələnib, onların da təbii ki, sevilib, zamanından oxunubdur. Şeirdən bəhs etdik. Təbii ki, mədəniyyətin elə bir növü də poeziyadır. Özdə Azərbaycan poeziyası o qədər zəngin dilə malikdir ki, digər dövlətlərdən, digər dövlətlərin dilindən heç müqayisə olması deyil. Azərbaycan dilində o qədər poetiklik var, Azərbaycan dilində o qədər axıcılıq var ki, o dili digər dövlətlərin nə poeziyasından, nə dilindən müqayisə etmək düzgün olmaz. Elə mən deyərdim ki, poeziya elə sırf Azərbaycana məxsusdur. Çünki Azərbaycan dilində olan gözəllik o poeziyaya daha da rəngarənglik qatır. Sizin kitabınızdır mı hal-hazırda? Xeyr, bu kitab deyil, bu əl yazmalarımdır. Kitabımı gətirmədim. O kitabdan, məsələn, bildiyim şeirlərdən yadımda qalıb, amma bu təzə şeirlərdir. Bunları yadda saxlamaq biraz olmur. İstəsiniz, bir gözəl şeirlə sizləri salamlayardım. Təbii ki, bizim gənclərimiz də bir həzin muğam parçası ilə bizi müşahidə eləsələr. Mənə hər gün məktub yolla. Mənə hər gün məktub yolla yazılmamış sətrin gəlsin. Ağ vərəqi açan zaman bircə misra ətrin gəlsin. Özüm yazım sətir-sətir ürəyimdən keçənləri, dillə deyə bilmədiyim misralara köçənləri. Mənə hər gün məktub yolla uzaqlığım bilinməsin. Elə bax ki, elə bax ki, boş vərəqə baxışların silinməsin. Məktubunu açdığımda baxışınla qarşılaşım, yaxınında yaxın olub, uzağından uzaqlaşım. Mənə hər gün məktub yolla. Mənə hər gün məktub yolla, ümidlərim qocalmasın. Qoy həsrətin ürəyimdə pillə-pillə qocalmasın. Qələm ilə yazma gülüm, qələm ilə yazma gülüm, yaralama məktubumu. Ağ vərəq oxuyaram, qaralama məktubumu. Ağ vərəq oxuyaram, qaralama məktubumu.
Teşekkür ederim. Çok, çok sağ olun. Minnettarım. Hatırlayırsınız ne zaman yazdığınızı şiirleriniz? Yani yeni yazılıb yoksa? Bəli, bəli, bu təzə şiirlərimdə bir ay olmaz demək olar ki bunu yazdığım. Ona görə yadda biraz indiki belə deyək də müasir gənclərdə biraz yaddaş zəhri dolu ham. Təbii ki, hə, təbii ki bu da bu texnologiyanın inkişafından irəli gəlir. Hər gün. Nə yaxşı kompüterde yazmırsınız hələ şiirlər? Kompüterde yazıram. Sadəcə olaraq əl yazma kimi gətirdim. Mənə həmişə maraqlı gəlir şairlərin dünyası. O nöqteyi nəzərdən ki, necə ilham gəlir sizə? Hansı hadisəni yaşayanda, nə bilim, gəzməyə gedirsiniz, misal üçün deyirəm də, pikniyə gedirsiniz, baxırsınız ki, bəh, dağlar, yaşıllıq, bu belə cuşa gətirir, ilham verir sizə. Yaşadığınız hadisəmi? Təbii ki, düzgün yanaşmadır. Poeziya, şiir ən gözəl, necə deyim, yaşandığı halda gözəl alınır. Yəni, təxəyyülün məhsul olmur da. Canlı görürsən, onda daha effektiv alınır, onda daha poetik alınır, cəlb edici alınır şiir. Nəinki təxəyyüllə, məsələn, təxəyyül əsasında yazanda hiss olunur ki, bu biraz süniləşir. Ancaq təbii alınmaq üçün hər hansı bir təbiət hadisəsidir mi və yaxud yaşadığın həyat tərzimi onu yazmağa vaad edir, o zaman daha təbii alınır. Mən bir şiirim var idi, elə bir keçən il yay vaxtı yazdım bu şiiri. Axşam yay havası oturmuşam. Demək, göy üzünü seyredirdim. Ayın şöyləsi hər tərəfi öz ağuşuna alıb. Qəfil bir bulud gəldi ayın üzünə. Çox maraqlı bir yəni gəldi. Necə? Adətən bulud topa-topa olur. Amma bu sanki bir yorğan idi. Ayın üzünə çəkildi. O, təbii ki, mən onu yazmasaydım, artıq necə deyim, düz gəlməzdim. Mən onu yazdım, orada belə bir şeir yazdım. Bugün yazmaq üçün. Dəftərinizdə varsa, istəyirsiniz bir nəzər salın. Xeyr, xeyr, dəftərdə yoxdur. Bir dəqiqə qor. Hal-hazırda bədahətən o ilham gəlmiş. Bəlkə irəliyən dəqiqələrdə o hava yaranar. İnşallah irəliyən dəqiqələrdə o şeiri mən mütləq səsləndirəcəyəm. İnşallah. Yadıma düşsün. İndi isə bir dənə bizim gözəl tarzənimiz bir oğan parçası eləsin. Daha bir şeirimi səsləndirim. Qəfil gəlir qəlb evinə. Qəfil gəlir qəlb evinə gəldiyini kimsə bilmir. Sevgini insan yaradır, insan ölür, sevgi ölmür. Məhəbbətin yaşı olmur. Sevgi yoxsa bir ürəkdə, demək ömrü verib yerə. Sevən ürək 70-də, 80-də gəncdir hələ. Məhəbbətin yaşı olmur. Həyat qızıl üzüyü olsa, sevgi onun qaşı olur. Qoca dünya deyiriksə, dünyanın da yaşı olur. Məhəbbətin yaşı olmur. Mənə rəsmini yolla, gecəm bura boyansın. İllərdir mürgüləyən ümidlər boyansın. Baxışına sevgi qat, baxışımla sevişsin. Baxışımda əriyib, axışımla sevişsin. Mənə rəsmini yolla, azacıq da gülümsə, axı sən eşq baxçamda yaz ətirli gülümsən. Al fırçanı, al fırçanı sevgilim, mən sevdiyim səni çək. Gözlərində sevgini, ürəyində məni çək. Təşəkkür edirik, yoxsun məni. Təşəkkür, sağ olun. Minnətdarıq. Neysə, şiirlərinizdə daha çox bir həsrət var. Şəkil göndər, məktub göndər. Şair də ki, gerək həsrəti çəksin ki, yazsın. Təbii ki, həsrət çəkilməsi mümkün deyil o şiir yazıla. Sümük bəy, fikirləşirəm, siz də sevirsiniz şiiri. Hiss eləyirəm ki.
Şehir böyle ifa eləyebilirsiniz? Yok. Ezberinizdə şehir. Öyle bir. Bildiniz ki sualın axırı hara gelir. Hə? Hə, en azından hə olsaydı bir şehir isteği olacak. Ona göre xeyir. Ama böyle dinlemeyi seviriz. Böyle başa düşdü. Çalışıram da arzu istedim. Ama işim çok olduğu için ve prosesde yani yönetmenin ama böyle vaxtlar olanda belə şairimizin de şehirleri en azından dağıldı. Apardı bizi bir hansısa bir vaxtlar. Ona göre əysən. Sevindirici bir haldır ki, şehir dinleyebilmesiniz de musiqi dinlirsiniz. Canlı musiqiler olur, elə deyil mi? İşinizle de bağlı olsun. İşinizin de müsbət tarafı budur. Yorğunluğun arasında musiqi de dinleyirsiniz. Bizim en azından bu mədəniyyətdə yönəliriksə de, üzr istəyirəm, bu salon tərtibində və bizim canlı olan musiqilərçi gələn uşaqlar da prosesdə biz çalışırıq elə bir musiqiləri seçimini eləyək ki, bu qulaq dinci olsun, gələn müştəri üçün bezikdirici olmasın daha doğrusu. Və salonda qoyulan bizdə musiqilər də çalışır həm milli bizdən olsun, həm xarici dövlətlərin ifaçılarından olsun və digər ona bağlı olan bir ifalar. Amma əvvəldə ki, bu pop, yəni sakit tərzdə olsun, çox klasikaya yönəlmirik, ağır yəni olmasın, amma pop, caz, bu yönetmelerdə bəli, çalışırıq musiqilər olsun. Çünki elə musiqi də bizim mədəniyyətimizin, mən deyərdim ki, bir üzvüdür və mütləq şəkildə də biz elə gələn qonaqlarımıza da təqdim edirik musiqimizi, elə musiqi alətlərimizin özünü götürək, tarı götürək, kamançanı götürək, sevilir, dinlənir. Və mənə elə gəlir ki, xüsusilə xarici qonaqlar gələndə, mənə elə gəlir ki, daha çox həvəs edirlər ki, bu xalq çalğı alətlərinə müraciət etsinlər, dinləsinlər, Azərbaycan xalq musiqilərini dinləsinlər. Əminəm ki, elə ekran qarşısında əyləşən izləyicilərimizin gözəl musiqi parçası dinləmək istəyirlər. Amma yeri gəlmişkən biz təşəkkür edirik. Nicatın da bugün baxmayaraq ki, səsində bir problem var. Biraz nasazdır, amma görürsünüz gözəl musiqilərini yenə də bizim üçün səsləndirir və səsləndirməyə də davam eləyəcəklər. Qonaqlarım fasilədən sonra gözəl musiqi dinləmək istəyirsinizsə, mütləq şəkildə bizi izləməyə davam edin. Keçək. Adını dağlara yazdım, yârim buldu camlara kazdım. Kışın masal dinlemek zor, yârim hem adım hem anlattım. Adını dağlara yazdım, yârim buldu camlara kazdım. Kışın masal dinlemek yârim hem ağladım hem anlattım. Gözyaşım kederden miydi yârim, çektiğim kaderden miydi? İçtim hep ona sarıldım yârim, tek dostum kadehler miydi? Özledim gitme deseydin yârim, bırakma etme desen. Şimdi ardına bakmazdım yârim, elini tutabilseydim. Özledim gitme deseydin yârim, bırakma etme desen. Şimdi ardına bakmazdım yârim, elini tutabilseydim. Thank you.
gözler ıslattı. Yârim benim hayalim uzattı. Seni sensiz yaşamak zor. Yârim beni de Allah yarattı. Aşka tövbe etmek de zor. Yârim bir daha böyle sevmek de. Ömrümde bir kere yandı. Kalbim o canı sana vermek de. Aşka tövbe etmek de zor. Yârim bir daha böyle sevmek de. Təşəkkür edirik Nicat Nağıyev və Vüsal Bağrovun ifasında masal adlanır. Elə deyil ifanın adını öz, mən bildiyim qədərlə masal idi. Kış masalı. Kış masalı. Dinlədik, minnətdar. Təşəkkür edirik. Cəmil, deyirəm, bir tərəfdə slow musiqilər, bir tərəfdən də belə romantik şeir. Necədir vəziyyət? Özünüzə biraz danışmırsınız. Yuxulayacaqsınız. Orada mikrofon var. Zəhmət olmasa Vüsal. Salam, çox sağ olun. Yaxşı. Hələ siz bizi indi salamlayırsınız. Vay. Aleyküm salam, hoş gəlmişsiniz bir daha. Necədir vəziyyət? Yaxşı. Qab-qacağı toplamışsınız masaya. İndi bizə maraqlıdır ki, nə nümayiş etdirəcəksiniz bizə masa mədəniyyəti ilə bağlı? Servisimiz. Necə olunmalıdır? Gündəlik olan servisi. Qonaq gəldi, yaxud da restorana fərq etmir də əslində. Yox, fərqi yoxdur. Eyni, yəni servis hissəsi varsa da, biz servis açırsa və yemək fərqli eləyiriksə də, Cəmil öncə dediyi kimi servis mədəniyyəti, yəni tam olaraq necə çəngəl, bıçaq, qaşıq, desert, çəngəli, desert qaşığı, içəcəklər baqalı bu, alkoqollu içəcəklərdir, adi sular, qazlı sular və qazlı, alkoqollu içəcəklərdir və s. Təkcə maşallah olsun, stəkanların növlərinə baxın. Bu proses bir person olaraq, yəni bir nəfəri üçündür servis. Ümumilikdə klasik, Avropa və digər ona bağlı olan servislər var ki, hər bir restoran və ya kafe və digər bir şeylər özünə məxsus olan bir qavqazaq seçimi var və fərqlilik, ölçü fərqliliyindən, bakalların fərqliliyindən və əlbəttə ki, ən böyük rol oynayır dizayn. Günkü gün üçün servis dizaynı biz restorandan danışırıqsa da, əlbəttə ki, evdə hər bir... Evdə həmişə belə olur da, sağ tərəfdə qaşıq idi, yoxsa çəngəl idi, yox, sağda deyil, soldadır. Hansı tərəfdədir? Stəkanı sağa qoyduq, yoxsa sola qoyduq? Yəni, çaşbaşlıq olur əslində, evdə qonaq qarşılamağa hazırlaşan izləyicilərimiz üçün də yaxşı bir fikir olacaq. Bu məlumatı verərik, həm də ki, burada mən sizə bildirim, masa neçə sant olmalıdır, sağı, solu. Yanları neçə sant olmalıdır. Masanın üzərindəki olan boşqaf masadan neçə santı durmalıdır. Çəngərlə bıçağın və digər. Bunların hamısı bölümlərdə tam olaraq əlbəttə ki, santı ilə getmirik. Bu ümumilikdə sonra bir proporsional. Artıq gözə yarıdınız da baxanda almışsınız. Gözə yarıdır və yerində yeni bu iş fəaliyyətinə başlamaq istəyən hansısa bir insanlar varsa da bu barmaq ölçülərindən yerincəcə ölçüməyə tam olaraq mümkündür. Ona görə biz də Cəmillə bu prosesi inşallah görsədərik, necə olur və hər kəs sadə bir şeydir. Sadə bunun üzərində işləmək lazımdır ki, bunlar həmişə yadda qalsın və o fərqliliyi hər bir kəs üçün biz misal kalorit olaraq bunu edək. Və yəqin ki, bacarıb-bacarmamamızı gələn müştəri potensialı bilir, amma biz də çalışırıq ki, həmişə bəyəqləri biz veriş boyu dayanışdıq, razı qalıb qalmamağından hər kəs öz fikrini, yəni hər dəfə razı qalmaq mümkün deyil. Əgər razılıq varsa da, deməli, iş bitibdir, onda elə restoranı işlətməyə ehtiyacı yoxdur. Yəni, həmişə hər insan fərdi də axı, o insanı, bəlkə elə bir insan, elə bir xarakteri sahibdir ki, cüzi nədənsə narazılıq bildirir. Narazılıq olmalıdır, həmişə. Yəni, bu öz narazılıq nədər olmalıdır ki, yəni, həmişə yeniliklərə addım atmağa bacarasın. Tənqid olmasa, inkişaf olmasın. Bəli.
Yani bu yeniliklər olsun ve o yeniliklerin davamlı ardıcılıqla olmağı gerektir. Çünkü bezikdirici olmasın. Ve bizim restorandaki olan garsonlar, əməkdaşlarımız bunu üzerinde işləyir ve çalışırlar. Eyni ilə də tam gedişdə yəqin ki bunu biz görsədə bilərik. İstəyirəm biraz Cəmildə danışsın, yoxsa mürgüləyəcək efirdə? Cəmil, ən azından bizə deyin ki, o stəkanların hansı işə yarayır da onlar? Yoxsa Simur Bey gözləyəcək onun içində? Yox, problem yoxdur Cəmil, su bakalıdır. Cəmilin baxışlarına baxın. Buyur, buyur. Cəmil danışmağı çox yani belə deyək, ehtimal deyil, yani iş prosesində görsətmək ehtimal. Ona görə danışmağı çox üstünlük verir. Çox danışmaqdansa iş görməyə üstünlük verir. Bəli, üstünlük verir. Ən azından prosesdə bir deyək, Cəmil böyükdən balacaya doğru bakal düzümüdür. Bu qazlı, qazsız sulardır ilkin olaraq. Qırmızı şərab, ağ şərab. Göstərək, Sümrük bəy dedikcə göstərək o zaman. Mən göstərəm, istəyirsiniz. Onlar da mən yəqin ki. Olar, olar, niyə olmur, buyurun. Səncə servis, aç o başa. Səncə mikrofonu götür başa. Bizim masamızın ölçüləri uyğundur, düzgündür. Bax, deyirdiniz ki, masanın ölçüsü var. Əgər biz bu masanın üzərində 4 person olaraq əyləşə bilərik. Baş hissələri saymırıq. Baş hissələrdə əyləşmək nə qədər doğrudur olub olmamağından, yəni mümkünatsız bir şeydir. Başda mən oturdum, ayaqda mən oturdum, davası da olmaz. Masanın ən azından üstünə olan örtük, skartet adlandıraq bunu, yan hissələri 25-30 cm olmalıdır. Bu evdə də eynəndir. Restoranlarda da eynəndir. Əgər biz masanın aşağıda qalan hissəsi mi 25 sm olmalıdır? Yan hissəsi, bəli. Aha. Burada 25 və 30 sm olmalıdır. Bu tam olaraq distansı stabil olan standartlardır. Bir də boş qabaqlıqlar deyə bir kavram var. Hansı ki restoranlarda daha çox Amerikan servis adlanır, bəli. Boş qabaqlıqlarına müraciət edirlər. Ev şəraitində mənə gəlir ki çox azdır və insanlar da yadırğıyır. Siz necə baxırsınız? Ev şəraitində istifadəsi düzgündür mü bu boş qabaqlıqlar? Ən azından siz öncə vurğuladığınız kimi xanımın işi çox olduğu üçün və bu ilkin olaraq əgər biz masa arxasında oturuqsa da çörək yeyə və s. bu oxaqlar tökülür. Süfrəni digər misal üçün çay süfrəsinə dəyişməməkdən ötəri və bu əziyyət olmamaqdan bəli o atdıqlardan ev şəraitində istifadə eləmək çox gözəl bir şey ola bilər ki, yəni onu götdük, yığdıq, yerini çırptıq, sildik, digərini qoyduq. Bu parçadan da ola bilər, kağızdan da ola bilər, bu koca tərkibi materiallardan da ola bilər və digər bir proses. O dərli, elastikli, bəli, çoxdur. O hətta səhv eləmirəmsə bizim elə bir əlişimiz var idi kəndirdən. Bəli. Kəndirdən də dekorativ şəkildə hazırlayırlar. Boş qabaqlıqlarına da maraqlı görsənir. Biz özümüzdə bunu çox kağızdan istifadə edirik. Bizə o rahatdır kağız. Çünki biz o bir dəfəlik olan istifadədir. Biz onu bir müştəri üçün istifadə elədiksə də digər müştəriyə qoyulmur. Avtomatik olaraq atılır. Alt boş qafdır. Yəni bu boş qaf həmişə masa üzərində olub olmamağından şeydir. Amma tam olaraq qoyulma qaydı. Xəngəllik boş qabda əsil. Bəli, 4 barmaq masanın kənarından 4 barmaq ölçdüyü zaman boş qaf qoyulur. Sağı solu cəmi servis açıbdır. Bu tam prosesdə qaşıq, bıçaq sağda, qaşıq solda. Qaşıq sağdadır, sağda, kəngəl soldadır. Bəli, soldadır. Boş qabdan neçə santim məsafədə olsunlar? Burada boş qab özü 4 santidir. Ətraf hissəsi isə tam gedişatda belə deyək, bir-birini tamamlayan bıçağı falan görmürdüm. Hə, bir-birini tamamladığı üçün və bunlar yaxın olmalıdır ki, hər bir istifadədə misal üçün əyləşdiyim zaman bu bizə yəni yaxın olmalıdır ki, bu kəsimli olaydı. Baş hissəsində bildiyimiz kimi desert çəngəli və desert qaşığıdır. Fərqlənməsi nədədir desert çəngəlindən desert qaşığının? Normal yediyimiz qaşıq burada 4 dirişkən var. Burada isə 3 dirişkən var. Niyə? Burada kəsimdə biz orta hissəsini sayırıq. Kəsimdə problem olmasın və normal kəsib yedikdə bu belə deyək, bu düşməyəcəkdir burada. İndi bir məsələ də var. Mən evə gələn qonağa desert vermirəmsə qoymağa ehtiyac var masaya? Elə bir şey ola bilər ki o problem deyil. Qənd verin. Mən qonağım da olar. Ehtiyac yoxdur. Yəni əgər desert yoxdursa da o servisi açmaya da bilərsiniz.
Aha. Deyək yani ki, bu hazır servis burada değil. Şorba nəzərə alınır, qatı bəli. Yemək nəzərə alınır. İlkin olarak, bu böyük boşqab nə yeməyimizdə nasıl olmayaraq o, olmalıdır. Yani, proporsional olmalıdır. Bu appetizer sayılır. Appetizer nə deməkdir? Yani yüngül zakuskalardan söhbət edirik. Bu yani soyuq da ola bilər, salat da ola bilər. Qəlyanaltılar üçün. Qəlyanaltılar, bəli. Onlardan istifadə olur. Dəyişiklikdə ikinci şorba özü altıqsız da gələ bilər. Altıqla da gələ bilər. O şorbanın altıqlıdır. O üst boş qabın üzərindəki boş qaf götürülür, onun yerinə şorba qoyulur. Əgər şorba sifariş verilibsə də, yox, sifariş verilməyibsə də, biz eynən şorbanı yerinə qoyuruq. Dördüncü və beşinci boş qaflardan ibarət olan nədir? Bu, hər bir müştəri üçün qarşısında olan şəxsi özünə çörək qabıdır. Burada ruçnikdən də istifadə edə bilərik. Ruçnik həmişə qala bilər burada və ya da ki, bu ruçnik olur servisin altında. Bu restoran tərkibində və ya da ki, evdə öncə dediyimiz kimi kim necə istəyir onu eləyə bilər. Burada hər bir müştəri, hər bir insanın özünə məxsus bu sol qolumuzun üstündə çəngəllə eyni məsafədə durmalıdır. Aha. Ruçnik də burada. Bakallardan... Bəlkə getdi. Bakalları istəyirəm ardıcı sıralayaq ki, izləyicilərimizə aydın olsun. Adi. Burada 450-400 qram olur. Bir bakalın ölçüsü. Bəli. Qazlı su 220-200 qram standart. Çaxır, ağ çaxır, qırmızı çaxır. Burada 150-200... Qırmızı çaxır daha kiçikdir. Bəli. Yox, ağ çaxır... ağ çaxır kiçikdir. Bəli. Qırmızı çaxır böyükdür. Qırmızı çaxır böyükdür, ağ çaxır stəkanı kiçikdir. Bu qazlı içəcək, alkoqollu içəcəklər, şampan ola bilər və digər bir qazlı ibarət olan alkoqollu içəcəklərdən söhbət edirik. Rocks, viski bakalı, bu highball adlanır və old fashion. Bu restorana nasıl olan bir problem olan bir nüansdır. Burada verilə bilər likörlər, burada verilə bilər menüsündə o varsa bəli, təbii ki, restoranın istifadə olunursa da qapacaqsiyasında da var. Rocks çox vaxtı bunun tərkibində bugünkü gün üçün biz bildiyimiz kimi likörlər və rakıya ən çox istənilən bir bakaldır. Boş qapdan çox stəkan var imiş ki. Bəli. Viski bakalı və ya da ki, ona bənzər gənə də restoran tərkibindən asılı olan bir prosesdə burada verilə bilər hansısa digər alkoqollu kokteyllər. Sümür qoyayım, məncə biz bu stəkan mövzusuna bir daha toxunarıq. Çünki hal-hazırda fasilənin zamanıdır. Okay. Fasilədən qayıtdıqdan sonra həm davam edəcəyik, həm də bir daha təkrar eləyəcəyik. Keçək. İndi biz davam edirik. Masa mədəniyyəti mi deyək, süfrə quruluşu mədəniyyəti mi deyək, yəni fərqi cür adlandıra bilərik. Amma əsas odur ki, düzgün şəkildə servis etmək istəyiriksə, gələn qonaqlarımız məmnun qalsın istəyiriksə, sadə və asan vərdiş alınandan sonra, asan, belə kənardan baxana mənə çox asan görsənmədi, amma vərdiş elədikdən sonra, yəqin ki, asan olan biz asan prosesində göstərərik, hə, aha, ən azından özünüz üçün evdə qura bilərsiniz. Mənə maraqlı gəldi, siz indi qonaq gedirsiniz, kiməsə masa açıblar. Bəli. Deyirsiniz, aa, yox, bu boşqabı burada səhv qoymuşsunuz, bu artıqdır, məsafəni səhv ölçmüşsünüz. Kaprizlərimdən ibarət, yox, yəni restoranda bəli bunu eləyirəm. Amma başqa bir restorana gedəndə? Maalesef başqa restorana gedə bilmirəm. Amma qonaq gedəndə hansısa bir yer... Şəraiti kalorit özünüz üçün qurmuşsunuz. Sizin istədiyiniz şəraitdir. Niyə gedəsiniz? Amma yox, mən də bacarıram, çalışıram. Mən də digər bir restoranlara çıxam. Ən azından özümə də bir məlumat toparlayam, öyrənəm, nə isə bilmədiyimi. Və o prosesdə, bəli, ən az... Amma çalışıram, onu özümü özlüyümdə saxlayam. Çünki bir müştəri qismində... Getdikdə və onu demədikdə, yəni hansı xidmət sektorunda olan şəxsə dedikdə o biraz yönətmədə problem yox. Amma salon administratoru ola bilər ki, bəli, ona bir qısa formada sakit şəkildə ən azından bildirmək olar. Bu da mədəniyyətdən ibarətdir ki, o yerində də həmin xidmət sektorunda olan şəxs kefi pozulmasın mı deyim mi və ya da ki, işi axsamasın mı deyim. Amma sonra onu əlbəttə ki,
salon administratoru, restoran administratoru ona o kısa formada bir kenarda o məlumatı verir ve o bir dəqiqə o səhvi etmir. Aha. Ama kaldı ki, bu tam olarak bir servisdən biz bunun sadə bir yönetmesini de eləyə bilərik. 2-3 hissədən ibarət. Yəqin ki, onsuz da bir masada bu qədər stəkana ehtiyac qalmır da, bakala qalır. Ehtiyac qalmır. Yox, ən azından hər bir restoran getdiyin zaman biz sifariş verdiyimiz 2-3 qida ola bilər, düzdür. Və ona görə onu eyni ilə servisdə və eyni ilə yəni bu boş kafta yemək evdən danışmıram yenə də restoranın danışıb bu bir brendin axsamağı deməkdir. Ay, yemək məsələsində heç onunsa tələb eləyirlər. Mən boş qabımı dəyişim, mən boş qabımı təmizləyim və s. bunlar olur. Stəkan üçündür. Yəni adətən bir su içirik də. Yəni bir yeməyin yanında neçə su içə bilərik? Adi su ən azından ilkin olaraq startıvı biz restorana gəldiyimiz zaman və xidmət sektorunda olanda ilkin olaraq adi su təqdim olunur hər bir kəsə. Gəldisə də bunun minimum menyu təqdim olunandan sonra 12-7 dəqiqə vaxtı var. Müştəri menyudan seçilməli və ona kimi o gəldiyi zaman bu yay aylarıdırsa da adi su, qışdırsa da buna çay və yenə də su təklif olunur. Osmanlı dönəmindən bu var. Evə gələn qonağa qəhvə verirlər, yanında da su. Baxırlar, əgər qonaq birinci suyu içirsə, deməli acdır, ona görə yemək gəlir. Yox, qəhvəni içirsə, bu deməkdir ki, toxam ehtiyac yoxdur yeməyə. Hə, ən azından bəri tariximizdən var bu su mədəniyyətidir. Bəri oradan kök altı gəlir və bugünkü gün üçün onu biz belə deyə, müasir bir formalaşmış edirik və müasir formada çalışırıq, tətbiq edək və onun üzərində çalışaq. Tamamlayaq mı biz servisimizi? Okey, bəli, olar. Zəhmət olmasa bir klasik servis as, adi çəngər, bıçaq, qaşıq, vəsə. Bir də ofisiantlar artıq bunu əzbər bilirlər də, klasik servis necə olur? Hə, adi, sadə servis. Sadə servis. Ən çox müraciət olunandır yəqin ki. Mütləq şəkildə o böyük boş qab da olacaq. Əgər biz, bəli, indi bu boş qabları burada saxlayırıq. Əgər yemək öz buludunda verilirsə də, öz boş qabında verilirsə də, bunların heç birinə ehtiyac olmayacaqdır. Hə, biz sadəcə olaraq yemək əgər bu boş qafda verilirsə də, biz bunu bunda gətirəcəyik, yana gələcəkdir. Yox, əgər ortaya gəlirsə də yemək, bəli, biz üzrə istifadə elədiyimiz appetizerdən istifadə eləyəcəyik və hər bir kəsin qabağına bu servis asılacaqdır. Aha. Bu, misal üçün, sac da ola bilər. Əslində, nə sifariş elədiyimizdən də asılıdır. Bəli. Bir masada hər kəs ayrı-ayrı yemək sifariş edirsə, hər kəsə ayrı servis olur o zaman. Əlbəttə ki. Bugünkü gün üçün, misal üçün, biz digər bir servisləri gətirmədik, bu çoxluğundan ibarət. Misal üçün, hansısa bir yeməyin qablaşdırması, boş qab qablaşdırması dərin də ola bilər, dayaz da ola bilər və ya da ki, bunun formadan, yəni öncə dediyim, dizaynından hər bir restorana aid olan bir şeydir. Salat tərkib bir insan üçün də gələ bilər, ortaya da gələ bilər. Əgər biz bunu tam olaraq bir nəfər üçün eləyiriksə də, açdığımız servis bugünkü gün üçün budur. Bakallar da olmur, Cəmil bəy, Cəmil tos bakallar yedim. Klasik, sadə bir servis. Yəni, çəngər, bıçaq, qaşıq, o da sifarişdən asılıdır. Əgər sifarişdə şorba... Əslində, mən elə verdim ki, bıçaq ayrıdır. Deməli, qaşıqla bıçaq bir yerdədir, sağdadır. Bunlar. Bu, ekiz servis adlandırılır. Amma çəngər solda. Hə, mən həmişə bizə öyrəşmiş, biz belə qoymuşuq da həmişə. Belə olub, bu da belə. Çox haqq buna ehtiyac olmayıbdır, indi bu da bir reallıqdır. Onu qoyuruq qırağa. Amma yerini dəyişirik, çünki o səhvdir. Düz olan budur. Prosesdə biz sağ tərəfdə qaşıq, yox, sol. Bu qayda da. İndi bıçaq qaşığın sağındadır, solundadır? Yox, sağında. Niyə? Üstəyirəm, belə, bu qayda da. Bacardım, gördünüz. Tam olan proses budur. Solda niyə çəngəl olur? Çünki biz hansısa bir qidanı kəsdiyimiz zaman biz onu solla, çəngəllə saxlayırıq, sağla kəsirik. Və solla kəsmək daha çətindir, yəni məntiq olaraq da. Kəsdik və eynən burada qoyduq bıçağımızı və çəngəli keçirdirik sağa və başlayırıq qidanı yeməyə. Həmən ki, prosesində də qoyuruq. Hə, boş qalın artıq kənarında bir də vərdiş halı alıb sizdə, elə deyil, istifadəsi də. Budur. Yəni, əgər biz istəyirik və biz yeməyimizi yiyib bitirdikdən sonra, əgər biz istəyiriksə də, masadan bizim boş qaba götürsünlərsə də, biz bu qaydada bir
şairə veririk, xidmət sektorunda olan şəxsə və onu məlumat veririk ki, biz yeməkdən doyduq. Bunu toya gedən də eləmək lazımdır. Yemək yediğin yerdə bir də görsən ki, boş qabın getdi, ya Allah. Hə. Biz yeməkdən doyduq və yeməkdən razıyıq. Biz əgər yeməkdən narazılığımızı bildiririksə də budur. Bəli, bu da yəni həmin mədəni şəkildə mesaj veririk bəli, biz əslində. Yəni məlumat veririk. Bıçaq üst hissə də çəngəl alt hissə bir-birinə paralel. Hə, əgər biz sadəcə olaraq yedik bir az istirahət eləmək istəyiriksə də bu qaydada saxlayırıq və məlum olur ki, biz hələ yenə də yeyəcəyik. Bizim boş qab aparılmamalıdır. Cəmil, diqqət edirsiniz siz qonaq gələndə. Cəmil, tam olaraq prosesi bəli. Baxırsınız ki, əgər belədirsə də hal-hazırda vəziyyət yaxınlaşıb götürmürsüz yeməyi. Amma mənə elə gəlir ki, bir çox gələn müştəri də bilmir axı bu məlumatı ilə. Biz öyrəşmişik ki, kənarlarında olsun, bıçaqda çəngəli eləcə qalır. Müştəri haqlıdır prosesində bir nüans var da, biz həmişə bunu vurğulayırıq ki, müştəri haqlıdır. Amma biz də çalışıb bu mədəniyyəti hər bir müştəriyə çatdırmaq istəyirik ki, yəni bu proseslər belə olur. Niyə belə olmalıdır? Çünki xidmət sektorunda olan şəxslər, bir insanla, bir masayla həmişə faydalanmır. Bunlar, belə deyək də, bir anlam var bizdə. Oxumamış psixoloqdurlar. Çünki bir masada bir 4 nəfər varsa da, 4 nəfərin fərqli-fərqli fikirləri var, fərqli-fərqli düşüncələri var və orada danışıq tərzindən çox bir proses gedirsə də sifariş alanda və burada tam olaraq biz qeyd eləyəndə, sifariş alanda burada 7 məhsuldan artıq sifariş qalmır. Yaddaşda. Ancaq yazanda bu qalırsa da. Çünki 7-dən çox olduğu zaman gedib sifarişi, yəni gətirəndə, işləyəndə sifarişi, onu hansısa biri, ikisi yaddan çıxacaqdır. Ona görə biz hərdən gedirik, asistentlər ki, qeyd eləmir, indi az yəqin ki, sifariş verdirik. Yazırsan, qardaş, yox, qardaş, yazırsan, birdən səhv olaraq. Amma əslində 7 məhsula qədər deyə bilər. Gördük, 7-dən sonrasını yazmış yadında qalır. 7-dən o yana olduysa da 8-9 o yadında qalmayacaq. İndi biz təxmini onu... sifariş versək, 7 məhsula yadınızda saxlaya bilərsiniz. Nə deyim, indi mən mağlum üçün gəlmirəm, Simeon'dan da nə deyək? Göbələk şorbası. Yarım tam. Tam, tam. Yarım. Ondan sonra toyuq kebabı, meyvə şirəsi, portağal olsun bu arada. Üçün də mən verim də sifarişin olar, aha, olar. İçinə fərqli olsun. Cezar salatı, bastırma. Və bir ədəd kokteyl. Kəbələ şərbası, tör kebabı, bastırma, sezər salatı, bir ədəd də kokteyl. Hər portağa minnəşəsiniz. Amma göşək siz bizdən tez-tez sad alıyırsınız. Hə, mikrofonu yox idi, hə? Bir də mikrofonu olar. İndi özümüz belli ki, bəlkə yadından çıxı. Kəbələ şərbası, tör kebabı, sezər salatı, bastırma, bir ədəd kokteyl, bir də portağal meyvə şirəsi. Mən kokteyli gələndə elə bildim ki, portağal şirəsi yaddan çıxacaq. Amma yaddan çıxmadı, əla. O, ümumiyyətcə yaddaşı yoxluyursunuz absentlərin? Əlbəttə, yox. Bu tam olaraq biz belə deyək də, hər ayın ortasında uşaqlarla treninglər keçirdirlər bizim, yəni bəli var. Bu treninglərdə uşaqlar gedib iştirak eləyirlər və tam prosesdə sertifikatlaşdırılmış bir treningdir, bəli. Neçə müddət fəaliyyət göstərirsiniz, Cəmil? 2 il. 2 il. Kifayət qədər öyrənə bilmək üçün bu sahəni yaxşı bir müddətdir, daha az bir müddət yəni deyil. Yəni, hər bir kəs elə eyni olduğu zaman gəlib xidmət sektorunda tam olaraq masaya buraxılmır. Bu yolu keçmək var. Orada, yəni, komi olmalısan, yəni, komi nə deməkdir? Bugünkü köməkçi, daşıyıcı köməkçi. Yəni, yığımda və digər bir servis açılımında iştirak eləmir. Sadəcə yığımda. Müştəri ilə təmasa keçmir, müştəridən sorğu, bəlkə yəni, hər bir kəsin rastına gəlibsə də kiməsə deyir ki, gözləyin sizə xidmət qarsonunuzu göndərim. Belə bir anlam bəlkə də eşidibsiz deyirlər. O, çox vaxt sual verir, görür, cavab vermirlər, deyirik, gəlir, biz anlamırıq əslində, deyir ki, Allah Allah, nəfər qor, sən cavab verir, sən də burada işləyirsən. Demək ki, ön yarğı var burada, bəli. Çünki prosesi bilmirik deyə bizə elə gəlir ki, sən niyə suala cavab vermirsən ki, gedib ofisianta çağırırsan, sən də ofisiantsan. Amma əslində ixtiyar yoxdur da, belə deyə bilərik. Tam olaraq o prosesdə ən azından biz bəyəklər öncə də sifariş verdik. Cəmil bu 8 məhsulu, 8-ini bizə dedi, 7 məhsul, 8 məhsul dedi, amma 6. Sifariş 6. Hə. Mən birini yanı sadə. Cəmil neçə idi? Ya, dəqiq yadında qalır. Cəbələ şorbası, bastırma, 7. 7. Hə. 7 məhsul idi. Hə, öncə 6. Gəlin sayaq filan. Hə.
bu prosesdə ona görə niyə yönetməsində deyir ki, qarson çağırım? Çünki ən azından səhv elədiyi zaman müştəri qismində siz olduğunuza və ya mən olduğum zaman bu məsuliyyəti daşıyır və bu bir cüzi bir problemə çevriləcəkdir və ona görə müştəri narahatçılığı olacaqdır burada. Bu intensiv potensialda o öz günahını hiss edəcək və digər aqressiyada onun qarson yönetməsi olacaqdır ki, niyə getdin və digər bu da ən azından yenə də gəlib müştəri dəks olunacaqdır. Aha. Burada stəkanlarımız da var. Hə, əslində ölçü olaraq bir-birinə yaxındır. Burada nüans nədən indi? Deməli, çay fincanı. Kofi fincanı. Kofi fincanının alt hissəsi biraz daha ön hissə, bəli. Diametri orada, kiçik olur. Və çay qaşığı. Və kofi qaşığı. Qaşığı da qoymaq yerimizdən də çox şeysi belə başa düşürüm. Dəyişdiyinizə görə qulp hissəsinin altında olacaq. Burada narahatçılıq niyə? Çünki mən əgər götürdüyüm zaman, mən servisi belə açsam, mənə buraq atdır. Və bu prosesdə də niyə bu bölüm var? Çünki burada olan qarışdırma, əgər biz bunun böyüklüyü ehtiyac var bizə, burada isə kofe hissəsi, bu yığcam o alt hissəsi kiçik olduğuna görə də kiçik qaşıq. Bəli, bura kiçik qaşıq qoyulur. Əslində əbəs yeri təsadüfən və yaxud da görüntü olaraq seçilmir bu qab-qacaqda. Hər birisinin istifadə yeri və şəkli var. Amma bəli, evdə olanda çox da diqqət etməsək də biz daha çox evi bəzək üçün alırıq axı. Baxır görə filan bakal yaxşı görsənir, amma əslində filan bakal yaxşı görsənir yox. Evdə nədən istifadə edirik? Buna görə seçim etməliyik. Məsəl üçün o arxadakı daha çox mənə elə gəldi ki, məsələn, meyvə şirəsi içmək üçün o qədər də ideal deyil, elə yo, deyil. Ümumilikdə bugünkü gün stabil bir 4 və ya 6 bir kokteyl növləri var. İşte bu margaritka adlanır bu və martinka deyilir. Burada fərqi nədədir? Martinkanın ön hissəsi bu böyükdür. Margaritada isə əksinə burada yığılır, burada lap böyüyür. Martinkada burada içilə bilər yenə də şampan, qazdalka burada və bu da şampandır. Burada sual yaranır, niyə? Burada bunun qazı tez bitəcəkdir. Və içmək üçün, xanımlar üçün rahat olacaqdır. Burada qaz isə gec bitəcək, çünki burada yığcamlıq var, bu da bəylər üçün normaldır. Aha. Eyni masada hər iki insan da eyni içkini sifariş edirsə? İnsanlar fərqlidir, bəli. Kim istəyə görə gətirirsiniz? Məsələn, xanım digər bakalda da içə bilər. Bəli. Bir də burada bir nüans var ki, ən azından digər bir böyük bir partilərə gedəndə biz görürük ki, bu bakallardan yan-yana düzülür və bütün içəcəklər üst-üstədir. Bunun dayanma ehtimalı çox böyükdürsə, hər kəs və rahatsız o bir dekor dizayn anlamı daşıyır və hər kəs rahatsızlıqda oradan götürə bilər. Və süzəndə bunun süzülmə prosesi ağız hissəcikləri böyükdür. Asanlığı yuxarıdan aşağıya doğru. Tamamilə doğru. O şəlalə deyirik, biz şampan şəlaləsi filan. Bəli, margaritdaydı. Bəli. Margarita ilə olur deməli o şampan şəlaləsi. Evinizdə eləmək istəsəz, sizin üçün də bir fikir olsun. Burada kokteyllər də verilir, fərqli kokteyllər də olur. Bu digər, baxır gənə də eyni ilə məkana. Yəni tam olaraq. Bu deyilək damski bakal adlanır. Ən çox, yəni qadınlar üçün. Maşallah da adı var, 2-3 adı var o bakalımızın. Müxtəlif də yerdə istifadə olunur. Eyni zamanda kokteyl kimi də istifadə edə bilirik, şampan kimi də istifadə eləyə bilirik. Artıq 2 fasiləlik biz deyək ki, bu məlumatı verdiyi servisdən bağlı. Ümid edirik ki, az çox izləyicilərimizə də bir məlumat yarandı, daha doğrusu bilgi yarandı ki, evlərində də qonaq qarşılayanda istifadə eləyəcəklər. Söz fasiləni də keçək. Yorulup sersem hayattan, gözünün yaş axanda
məni axtardan Yorulub sərsəm həyatdan, gözünün yaş axanda Məni axtar darxanda Məni axtar boş otaqda Yoluna köncə çıxanda Soyumuş yüzcüdə bir qız, sənə hiddətlə baxanda Məni axtar darxanda Soyumuş cüzcüdə bir qız sənə hiddətlə baxanda Məni axtar darxanda Çıxmaram bircə sözündən Səni Allahım yer üzündən Çəkərəm mavi səmanı Öpərəm nəmli gözündən Çıxmaram bircə sözündən Səni Allahım yer üzündən Çəkərəm mavi səmaya Öpərəm nəmli gözündən Öpərəm nəmli gözündən Təşəkkür edirik, var olasınız. Mədəniyyətdən bəhs edirik bəli, musiqi də mədəniyyətimizin əsas qollarından biridir. Siz də ki, maşallah olsun, kafe restoranlarda canlı ifa performansınıza çıxış edirsiniz. Yəqin ki, rast gəlmişsiniz ki, həmin kafe və restoranlara bəzən əcnəbi turistlər də gəlir, qonaqlar da gəlir. İstər tələbə kimi, istər turist kimi, heç fərqi yoxdur. Sizdən hər hansı bir musiqi parçasını istədikləri olub və daha çox bizə, ölkəmizə gələn qonaqlar bizim hansı musiqimizə, hansı musiqi alətimizə həvəs göstərirlər. Nəinki turistlər, elə özümüzünkülər də belə deyim, daha çox tarı sevir, həqiqətən də. Mən də tarı sevirəm, həqiqətən. Çünki tarı bizim milli alətimizdir özümüzün. Qulağa da xoş gəlir səsi, həqiqətən də. Turistlər gələndə belə deyim, olubdu, amma onlar daha çox milli mahlar, karifeylər mahlarından istəyirlər. Hansı ki, ötən efirlərdə də biz ifa eləmişdik, axıra yaxında birini ifa eləyər inşallah. Yəni, karifeylərimizin ən çox mahlarından istəyirlər. Çünki həzindir, həm xoşa gələndir, həqiqətən də bəyənilən mahnı. Ümumiyyətlə, tarixə baxanda görürük, təmiz üçün, tarixə hər hansı bir bəstəkarın özü olsun, ifaçının özü olsun, sanki təkrar olunmur. Və bugün də bizə düşündürür ki, biz də bir 30 il sonrasında həmin karifeylər kimi ola bilərikmi? Biz gələcək nəslənə ərmağan eləyəcəyik. Bizim üçün o musiqilər bir ərmağandır, bir hədiyyədir. Bəs biz nə hədiyə eləyəcəyik? Bugünkü musiqinin inkişafı sizi qani eləyirmi? Bugünkü musiqinin inkişafı bizi tam olaraq qane eləmir. Mən öz adıma deyirəm, yəni tam olaraq qane eləmir. Çünki bayağı mahnılar daha çox üstünlük təşkil edir. Hansı ki, biz də bacardığımız qədər bayağı musiqilər yox, xalq mahnıları, sevilən mahnılar, karifeylər mahnıları, belə mahnıları ifa eləməliyik ki, yəni gənclərimiz mariflənsin. Biz özümüz də düzdür gəncik. Sadəcə olaraq seçim baxımından bəzi gənclər var ki, karifeylərə, yaxşı mahnılara yox, belə deyim. Bayağı musiqilərə. Bayağı musiqilərə, hə.
Ama bir reallıq da var ki, bayağı musiqin nə qədər çox dinlənilir, dinlənilsin, nə qədər sevilir, sevilsin, heç fərq etməz. Əgər onun qarşılığında çox güclü gələcəyimiz üçün də bizi karifeyi adlandıracaq, hər hansı bir musiqi parçası ifa eləyər, bəstələyər, yazarıqsa, yəni o bayağı musiqi heç də bizim yolumuza əngəl ola bilməz. Yenə söylənildiyi kimi bu hər birimizin birliyi də bir reallıqdır ki, bayağı musiqi çox qısa bir müddət ərzində artıq dəbdən düşür və unudulub gedir. Amma bugün yaradacağımız hər hansı həqiqi mənada bir sənət əsəri əsla belə deyil. Mütləq şəkildə bir 30 il sonra belə dinlənilib sevilən musiqi olacaq. Tar ifaçısı kimi sizin də fikriniz mənim üçün maraqlıdır. Diqqət kifayət qədərdir bizim xalq çalğı alətlərimizə, tara necə baxırsınız? Kifayət qədər gənclərdə sevgi var musiqimizə? Demək olar ki, azdır. Amma sevənlər də çoxdur, sevənlər də azdır. Amma dəyər verənlərin çoxluğu təşkil olur. Ən çox xarici qonaqlarımızdan bizdən istədikləri musiqi bu qala daşlı qala. Ən çox da istədikləri mahnı Sarı Gəlin mahnısı olur. Bizim məşhur mahnımız. Amma o elə ifaları söylədiniz ki, vurğuladığınız ifalar mənə elə gəlir ki, hətta bayağı musiqi də sevsin, klassik musiqi də sevsin, retro musiqi də sevsin, heç fərq etməz. Bir çox gənclərimizin sevdiyi ifalardandır. Bəli, elə olurdu ki, o bayağı sevən mahnıları sevən insanlar Sarı Gəlini eşidəndə dayanıblar və sadəcə dinləyiblər. Aha, bəs turistlərdən necə? Sosial şəbəkələrdə də maşallah olsun, gəncsiz, yəqin ki, aktivsiz, paylaşırsınız işlərinizdə, hər hansı bir zümzümə eləyirsiniz, ifa səsləndirirsiniz. Necədir sizə qarşı olan münasibət? Təqdir eləyənlər çoxdur, tənqid eləyənlər çoxdur, maraqlıdır. Sosial şəbəkələrdə var, bəli, mənim misal üçün öz rəsm səhifəmdən. Ən çox İran bölgəsindən var, Türkiyədən də var. Xaricilər var, amma xaricilər azlıq təşkil edir, yəni bir nəfər, iki nəfər belə. Çünki belə deyim, bizim ifa elədiyim, misal üçün səhifədə paylaşdığımız mahnılar Azərbaycan musiqiləridir, milli musiqilərimiz də var, düzdür. Sadəcə olaraq onların, yəni bəlkə də dilimizi başa düşmədiyinə görə yəni rəy bildirmirlər falan, amma İranlılar daha çoxdur, türklər də həmçinin. Çünki biz həm Azərbaycan musiqidə... Biz hansı musiqimizi daha çox sevirlər? Yəni, normal belə estrada musiqisi səsləndirəndə daha çox şərh gəlir, follow və yaxud da like gəlir, yoxsa xalq musiqilərimizi, milli musiqilərimizi? Yəni, hər kisinə gəlir demək olar sadəcə, amma həqiqətən bizim ikimizin də ən çox sevdiyimiz xalq mahnılardır, yəni milli musiqilərimizdir. Bacardığımız qədər də yəni onlardan paylaşım eləməyə çalışırıq ki, o mahnıları daha çox sevilsin. Yəni, həqiqətən ehtiyac var indiki dövrdə elə mahnılara. Aha, yəni, bir gənc olaraq musiqimizin təbliğində sizin rolunuz böyükdür və önəmlidir. Yəni, əgər sosial şəbəkələrdən bəhs ediriksə, sosial şəbəkələrdə sərhəd yoxdur. Dünyanın dörd bir tərəfinə yayımlana bilir. Yəni, azadlıq daha çoxdur. Ona görə də özümüzü daha çox, daha rahat şəkildə tanıda bilərik. Milli xalq musiqilərimizdə tanıdılmaq isə, mənə elə gəlir ki, bir çoxlarımız, xüsusilə böyüklərimizin daha çox istəyidir. Şeir sahəsində necədir vəziyyət, Elton bəy? Düşünürsünüzmü ki, bir 30 il sonra sizin də şeirlərinizi dillər əzbəri olacaq, oxunulacaq, seviləcək və özünüz üçün şah əsər adlandırdığınız şeiriniz? Hər şeyin əlacı zamandır, onu zaman göstərəcək təbii ki. Yəni, biz də çalışırıq ki, bu poeziyadan, şeiriyyatdan gələcəyə zərrə qədər də olsa nəsə apara bilək. Siz sosial şəbəkələrdə varsınız və şeirlərinizi paylaşırsınız mı? Bəli, bəli, təbii ki, varam. Sevirlər gənclər. Daha doğrusu, gənc deyəndə indi şeirin musiqinin də yaşı olmur. Biz ancaq gənc deyirik ki, sosial şəbəkədən ancaq gənclər istifadə edilir və yaxud da musiqini ancaq gənclər dinləyir. Təbii ki. Təbii ki, belə deyil. Orta yaş qrupu da var, yaşlı qrupu da var, gənc də var, hətta uşaq da belə var. Təbii ki, izləyicilərdən hər şeirin öz oxuyucusu var da. Yəni, mən özüm qiraət deyirəm, özümün şeirlərimin demək olar ki, əksəriyyətini qiraət eləyirəm. YouTube səhifəmdə də var. Şeirlərə gəlincə, hər insanın özünə görə şeiri var. Yəni, bir şeir ola bilər ki, gəncə də xoş gələ bilər, yaşlı nəslə də xoş gələ bilər. Əslində, janr da burada mühüm. Bəli, də janr. Əsas, janrdan da ötə, yəni, obrazdır, o şeirin obrazı var. Məsələn, kimə hansı söz toxunur, o daha effektiv olur. Məsələn, mən eşqdən yazıram,
məhəbbətdən yazıram məsəl üçün. Birinin eşqdən bəxti gətirmir. İndi onu heç cür xoş gəlməyəcək. Və yaxud mən nakam eşqdən yazıram, biri bəxti gətirib, sevir, sevilir. O təbii ki, onu oxumayacaqdır. Hər kəsin özünə görə yəni şeirləri var. Həm yaşa görə, həm insanın yaşadığı həyata görə. Təbii ki, yəni eşqdə bəxti gətirən, üzü gülən insan az-azdır. Az-azdır, amma bu azlıqda olan insanlar da mənə elə gəlir ki, çox belə ağlamalı şeirlər də dinləyəndə onlar axı onlar da emosiya çoxdur, yüksək səviyyədə əhval-ruhiyyə yaxşıdır. O qədər də belə özlərinə pay almırlar. Amma eşqdən belə xoşbəxtlik yaşayan bir insan, elə deyil Sümürk bəy, xoşbəxt olanda, daha doğrusu kədərli olanda daha çox kədərli şeir dinləyir də. Təbii ki. İndi belə deyək də, stabil ən azından hansısa bir kədərlənib və ya da ki, bu xoşbəxtlik olub, olmayıbsa da, nə qədər bu insan üçün rahatsa, dinçsə o şeiri deyək, yox, əgər bəyənilmirsə də, yəni tam olaraq demək olmaz ki, elə sevgidən kəsilsin, elə otursun kədərli bir şeylərdən qavana qoyub, onu dinləsin. Yox. Gələcəyə gələn insan ümidlə baxsa, ümid verici şeylərə də ehtiyac var. Bu hər şey qutarmır ki, bir sevgi ilə mi və ya da ki, digə bir prosesdir. Yəqin ki, bunun irəliləməsi var. Yəni, əzindən pozitivliyi olmalıdır. Əksinə düşünürəm ki, onun əks qarşılığını verməlidir ki, o pozitivlik itməsin. Ali, Yatın bəy, sizdə var belə şiirlər? Pozitiv şiirlər? Yəni, eşq acısı çəkənlərə deyirsiniz ki, canın sağ olsun, belə sevməyə qız mı yoxdur, taparıq. Dağdan, bağdan, nə bilim, kənddən, rayondan, şəhərdən. Yox, elə şeirlər yox. Yox, başqa şeirləri var təbii ki. Eşq acısı çəkənlər ancaq tövsiyə edirsiniz ki, ağır acını çəksinlər. Hə, yoxdur. Başqa çarəsi yoxdur. Bəli, təbii ki. Var, bu, öz həyatınızdan da qaynaqlanırmı? Sevgidə o diri başı daşa dəymək. Yəni, valla. Şairin sevgidə başı daşa dəysə yaxşıdır sanki. Hətta onda daha təsirli olur. O duyğular o hissəri daha belə olduğu kimi əks elətdirir. Satıra bilir, təbii ki, təbii ki. Başqa məsələn şeirlər də var ki, məsələn yaşlı nəslin sevib oxuduğu şeirlər də var, məsələn oxuyurlar. Elə şeirlər var ki, məsələn baxırsan ki, ən çox kommentariya yazanlar yaşlı nəsil olur. Bəli, qeydilədiyimiz kimi. Məsələn, bir mövzu nədir? O çox önəmlidir. Bir də sizin bayaqları buludların yorğan kimi olub ayın üzünü örtəndə sizin isə bu hadisəyə şahidlik eləyəndə cuşa gəlib yazmış olduğunuz şeir var idi ki, ağlınıza gəldisə də dinləyəcəyik. Amma fasiləmiz var, fasilədən qayıtdıqdan sonra inşallah Elton bəyin həmin o şeiri ilə davam eləyəcəyik. Söz verdiyimiz kimi biz qaldığımız yerdən davam edirik. Elton bəy həmin şeiri səsləndirəcək. Əslində əl yazma şəklində var burada. Ha, o şeiri yadıma düşdü sadəcə olaraq, bəli, o köhnə şeirlərindən deyən yazmadım. Təxmin neçə il olar? İl yox, biz 7-8 ay olar təxminən yazmışam o şeiri. Sadəcə olaraq yadımdan çıxdı deyin, bəyəxtləri üzülü sayın. Bəs nə yaxşı qələmi almamışsınız? Almışam, sadəcə olaraq mən bunu bura gələndə axşam yazdım ki, yəni burada təzə şeirləri yazdım ki, hə, bura üçün yazdım. Mən əl yazmada saxlamıram, hamısı kompüterdədir. Sadəcə olaraq köçürdüm, gətirdim ki, bunları burada yaddan çıxanda bilirəm də, yaddaşımda biraz problem olduğuna görə. Bütün artıq gənclərin problemi. Hə, təbii ki, o da... Bu gecədə yorulub. Arzularım tövşüyür. Havalarda soyuyub, yuxularım üşüyür. Mən oyağam. Qaranlıq süngü olub, qəlbimi süngüləyir. Buludu yorğan edib, ay özü mürgüləyir. Mən oyağam. Sükut yenə hakimdir, hökm sürür otaqda. Rəsmin löpüşürəm, tək adamlıq yataqda. Mən oyağam. Nə gecələr tükənir, nə zülmət sona çatır. Həsrətinin əlləri yuxuma da daşadır. Mən oyağam. Buradan bir digər şey də oxuyaq. Deyirdi eşqimiz,
həmişə bahar. Önünü kəsənməz nə boran, nə qar. Bizim sevgimizin bir tarixi var. Onu da silməyək, gəl yavaş-yavaş. Ya mən uzaqlaşım, ya sən uzaqlaş. Birlikdə sevinib gülə bilmirik. Sevginin qədrini bilə bilmirik. Həyat yolumuzu bölə bilmirik. Bu yolda biz necə olarıq yol? Bu yolda biz necə olarıq yoldaş? Ya mən uzaqlaşım, ya sən uzaqlaş. Dünən dünyamızı sevgi bəzədi. Bugün ayrılıqla üzbəyüzədi. Köhnə xatirələr hələ təzədi. Düşüb gözümüzdən olmadan nimdaş. Ya mən uzaqlaşım, ya sən uzaqlaş. Eltonsuz yaşayıb ömür sürərsən. Sümbül saçlarını özün hörərsən. Aynada özünə baxsan görərsən. Yaxın olsalar da ayrıdır göz qaş. Ya mən uzaqlaşım, ya sən uzaqlaş. Nə olar? Nə olar yuxuma gəlmə gecələr, bəlkə sənsizliyə alışan bu cür. İsti nəfəsinə həsrət otaqda, soyuq yatağımla barışan bu cür. İzin ver sarılım yoxluğuna mən, tənhalıq anlama yazılan yazım, özünü tərk edib getdiyin kəsin yuxusuna gəlmək nəyinə lazım? Oyaqkən gəlməyə yol qoymamsan. Odur ki, yuxumu seçib gəlirsən, qəlbimin eşq adlı qapısı bağlı, sən hansı qapıdan keçib gəlirsən? Nə olar? Nə olar yuxuma gəlmə gecələr, küskün ümidimi ovutmaq üçün bircə yolum qalıb, yatmayayım daha. Səni həmişəlik unutmaq üçün. Kimin yoxuydusa da nakam sevgisi onu belə axtarıb tapmağa çalışır hal-hazırda ki, hara getdi bu sevgi, sonra baxırıq, yox elə bir şey olmuyor, baxır. Bir dənə də, yəni vaxt varsa, bir dənə də digər mövzuda bir şeir deyim. Hansı mövzuda yenə sevgidən, həsrətdən? Xeyr, xeyr, yox, artıq deyilmə, başqa mövzuda. Nədir mövzu? Fəlsəfə mövzudur. Fəlsəfə mövzudur. Tarzənimiz müşahidə eləsin mi sizi? Hə, təbii ki, gözəl müşahidə eləyərdim. Bu gecə bir yuxu gördüm. Bu gecə bir yuxu gördüm, göy qırmızı boyanmışdı. Oyaqların qorxusundan yatanlar da oyanmışdı. Ana gördüm, qüsul alır balasının gözyaşına. Qoca dünya kəfənlənib, bələnmişdi göy daşına. Mizan üstə can verirdi, qıran-qıran can alanlar. Bu yuxuda qul olmuşdu, oyaq vaxtı şah olanlar. Yuxumu da titrədirdi insanların aman səsi. Öz oxundan ayrılmışdı milyon illik yer kürəsi. Oyananda gördüm günəş hazırlaşır sönmək üçün. Anladım ki, vaxtım azdı. O yuxuya dönmək üçün. Dünən yüngül olan taxta qapılar bugün dəmir olub ağırlaşıbdı. Açmağa açar yox, sındırmağa güc. Valla, taqətim də fağırlaşıbdır. Üzünə açılmır, sehirlənibdir bu ağır qapılar fağır adamın. Ya gərək sehirli açarın ola, ya da açmaq üçün ağır adamın. Axır ki, qapılar öyrətdi mənə. Axır ki, qapılar öyrətdi mənə, taleyin hökmündən qaçılmaz olur. Adını böyüdüb bəzəhburanda, yüngül qapılarda açılmaz olur. Arzu edirəm, həmişə özümüzə, xalqımızın, elə sizlərin, bu kəpət studiyasının bütün kollektivin üzünü daim qapılar açıq olsun. Çox sağ olun, təşəkkür edirik, minnətdarıq şiirləriniz üçün də, xoş sözləriniz üçün də. Etu məm, sualımı cavab verməsəniz də olar, mənə maraqlıdır, ailəlisiniz? Bəli. Sevdiyiniz xanımla mı ailə qurmuşsunuz? Təbii ki. Çox belə nakəm sevgidən yazdınız, düşündüm ki, Allah qorusun, bəlkə belə yarıda qalıb məhəbbətiniz, amma onu da bilmədiyiniz bir sevginiz də var yəqin ki, bu sualı heç cavab verməyin, yox cavab verməyin, işarət dilindən də cavab verməyin, sonra sizə bıraxmazlar. Evə salamat çatın, evə salamat çatarsa, ondan sonrası necə olar? Çıxmaqlar Bəli, İlahi xanım da şeir sevən xanımlardan da çox gözəl də şeir söylüyür. Əslində, qəzəl söylüyürdü siz? Qəzəllər Nizami Gəncəvini mən çox sevirəm. Ona görə onun qəzəllərinə vurğunam. Bəlkə sizdən də qəzəli eşidək? Yox. Niyə?
Ya düşünürsünüz ki şairimiz burada da ister istemez çəkinir hə insan. İşin peşəkarı olan da şiir də söyləməyə, söz də söyləməyə ehtiyat eləyir İlahi xanım. Maşallah bəli. İşinizi yekunlaşdırmış. Bəli. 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 Ki siz də öz işinizin peşəkarısınız. Bəli. Niyə ama alt hissəsini qəhvəyi və qara tonlar da eləcəz üst hissəsini qara tonla? Niyə? Çünki bu eyni olmalı qalan, deyil hə? Sizdə siz nə üçün eyni olmadı? En olmadı, sual düzgün başa düşdü. Yani bu dam örtüyü ilə əliniz batar. Alt hissəsi çünki bu kərpiçdir, bildiyimiz çöldə olduğu üçün, buna çoxlu yağış yağı və rəngini, boyasını itirdiyi üçün mən bunu açıq rənglərdən istifadə etmədim, tünt rənglərdən. Və üstünü spreylədim, arxada spreylədim. Sprey quruduqdan sonra üzərinə ağ boyayla ton verdim. İstəsələr ağ yox, yaşıl da verə bilərlər və yaxud burada ot, oradan buradan ot da qoya bilərlər. Çünki samanlıq olsa qəşəng görürsən. O da olar, samanlıq da olar. Quşlar yuva qursun orada. O da olar, yəni o istəyə baxır, dekorasiyaya baxır. Və bu da bizim balaca vedramızdır. Baxın bir fırlandıqca fırlanır, baş tərəfini bərkitməmişəm. Amma həqiqi mənimdə orada bir vedramız da var suda şey verməyimiz üçün. O vedranda sual yaransa ki, nədən etdim? Körpələrimizin evdə sirop dərmanları olur. Onun içərində ölçü qabı olur. Bəli, plastikdən ondan istifadə etdim. Vallahi əhsən. Onu necə düşünürsünüz ki, nədən nə, yəni, ərsiyə gətirmək olar? Bəli. Yer gəlmişkən, belə əl işləri kafe və restoranlarımıza da çox istifadə olunur. Ya kalartın özündə də çox gözəl... Bəli, gördünüz İlahi xanım, nəhayət. Nəhayət. İki ayın sonunda sizə də iş təklifi gəldi. Ən azından dekorasiya fərqliyi üçün salon tərtibatında biz də çalışarıq. Bir də müsbət tərəf nədir sizdəki həmin bu dekorların? Əksəriyyəti əldə olan ləvazimatları dəyərləndirərək ərsiyə gətirilən işlərdir. Bəli, dəmir, daş. Yəni bu ampulaya çox üstünlük verilibdir. Yəni metal və daşlardan ona görə. Və oradakı olan hazırlanan bir dekorasiya, orada da daş əks olunub, taxtalar və s. Ona görə biz yəqin də biz düşünərik. Səhv etmirəm, sizə çaydanıydı, istifadəyə yəqin ki, artıq yararsız olan bir çaydanıydı. Siz də həyətdə qoyursunuz. Hə, güllərək, hə, onları yəni, saxsı qablardır, çaydanlar, qazanlarımız da var, ləyənlər var. Hətta bot da var idi, ayaqqabı da var idi, səhv eləmirəmsə. Bəli, bəli, rezin olan botlardan. Çox maraqlı. Onun üstünü spreylə, yəni digər bir rənglərə... Hazır almırsınız? Yox, onu özümüz düzəldirəm. Özünüz düzəldirsiniz. Aa, nə gözəl. Bir də qeyd edim, Mədinə xanım, əgər tənbəllik etsələr xanımlarımız ki, bunu kəsib, asta-asta üstünə vurmaq çəkinsələr, xırda daşlardan da etmək olar bunu. Yəni, İlahi xanım demək istəyir ki, ona orijinal daş da eləyə bilərik. Amma belə olsa daha gözəl olar. Çünki bunların üstü hamar deyil. Daşı yapışdırarkən problem olmaz. Yəni, yapışdırmaqda, qalmağında. Yenə eyni üsulda edirik. Nə yapışdırmaq lazımsa da ilk öncə onu salfetdən və yaxud kağızdan buva kleyinin fonunu elə qoyuruq. Ondan sonra da üstünə daşlarımızı əlavə edirik. İstərsəniz spreydən və yaxud da ki, boyadan istifadə etmək olar. Əla. Yəni, onu da qeyd eləmək istəyirəm ki, əslə, təbii ki, həmin kafe restoranın da formatı da mühüm rol oynayır. Şəbəkə işləri ilə də məşğul olan və bu cür aura yaradan kafe və restoranlar da olur. Bizə niyəsə millilik, milli yeməklər, milli bir ruh gələndə, hər hansı bir bayramı olanda çalışırıq ki, o abu havanı alaq. Amma bizim adımız da, mən üzrəsə, bizim adımız da elə o tam olaraq bir koloritni, yəni kolorit olaraq rəng sararları deməkdir. Və çox bir böyük insanlar düşünür ki, burada kolorit Pitaniyadan söhbət edir. Yəni bu yağlı yox. Burada rəng sararları var. Yəni rəngli rənglərdən söhbət olunur və kolorit adı da o ad, yəni o üzərindən götürübdür. Bu bildiyiniz kimi yerli brenddir və bizim deyicə, Bakıda da ən azı 4 restoranımız var, Gəncədə 2 kolaritimiz var və biz çalışıb Avropaya bir çıxış eləyirik daha doğrusu və bunu tam olaraq bir Azərbaycan brendi olaraq da digər dövlətlərdə bunu tam olaraq istəyirik olsun və bunun üzərində çalışırıq. İnşallah. Qaldı ki, əl işlərimizə, bəli, biz yəqin ki, sizin çəvəninizə, bəli, biz bunu edərik. Hə, bunu yox, sizdən də faydalanıb bunu edərik. İnşallah. Və fərqli bir dekorasiya, bizim də dizaynerlər var, kolaritin dizaynı, onlarla da təmasda qurulub bir nəticə, ortaq bir fikir yönətməsi edərik, inşallah. İnşallah.
Bəli, İlahi xanım, sonra hörmətimi eləyərsiniz, yəni. Zərfatdır təbii ki. Biz əgər mədəniyyətin inkişafından bəhs edirsə, məsələn, çox insan deyir ki, evdə otur da, niyə qonağını gedirsən qarşılamağa kafe və restoranlarda? Amma bu da bir reallıq deyil. Atalar sözümüz də bunu özündə təsdiqləyir ki, öz özlüyündə. Çox oxuyan deyil, çox gəzən çox bilir. Ona görə əslində zaman-zaman yeri gəlində evdən bayra da gərək çıxaq ki, mədəniyyətimizin inkişafında da məhz ictimaiyyətin də bir rol olsun. Bu atalar sözünə münasibətiniz maraqlıdır. Çox oxuyan yoxsa çox gezən çox bilir sizə görə? Çox gezən. Çox gezən. Sümür bəy. Gəzib oxumaq və oxuyub gəzmək, hər bir arada etsək, bu bir-birini tamamlar. Ən azından hansısa bir gəzinti eləndə və orada məlumat toparlamaq lazımdır. Mən düşünürəm, bunu oxumaq lazımdır ki, o məlumat toparlansın. Və oxuyub həmin nəticəyə gəlib, oradakı oxunan gəzinti ilə üst-üstə gəlsə, tam olaraq mühüm bir faydalanma olar ondan. Aha. Cəmil, sizə də təşəkkür edirik. Gəldiniz, masamızın başında əyləşdiniz. Çox sağ olun, bizi dinlədiniz. Minnətdarıq. Hər birinizə təşəkkür edirik gəldiyinizə görə. Minnətdarıq, gələn ayaqlarınız var olsun. İşlərinizdə uğurlar diləyirik. İnşallah növbəti efirlərimizi görüşənə qədər deyirik. Təbii ki, əziz tamaşaçılarımız, sizə də öz təşəkkürümüzü bildiririk ki, 2 saat dəyərli zamanınızdan bizim üçün ayırdınız. Geyimə görə də təşəkkürüm var. Brand House mağazalar şəbəkəsinin Gəncədə Bayraq Meydanı ilə üzbəyüz yerləşən filialına, Gəncə və Gəncə Basar əhalidə, Gəncə Basarda yaşayan əhali, xüsusilə xanımlar, elə mövzumuzla bağlı olaraq onu demək istəyirəm ki, rəng çalarlarına üstünlük verir bir çox insanlar. Hansı ki, biz düşünürük ki, xüsusilə ta qədimə gedəndə zərdüştlüklə bağlı biz tünt rənglərə üstünlük veririk, alovun rənglərinə üstünlük veririk ki, o geyimlərimizdə də özünü əks etdirir bu mədəni tariximiz. Və geyimlərimizdə də həmin rəngləri mövsümlə də bağlı olaraq hiss eləyə bilirsiniz Brand House-a gedəndə. Bəylər və uşaqlar üçün də orada geyimlər var. Bununla yanaşı oyuncaqlar və aksesuarlar parfümeri bölməsi də fəaliyyət göstərir. Bunun üçün Bayraq Meydanı ilə üzbəüz yerləşən Brand House mağazasına üst tuta bilərsiniz. Təşəkkür edirik elə mədəni komandasına, Brand House-un daim gülər üzünüzə, xoş simanıza görə və seçimlərdə etmiş olduğunuz köməkliyə görə minnətdarlığımızı bildiririk. Gözəl bir musiqi ilə efirimizi yekunlaşdıracağıq. Nicat Nağıyev və Vüsal Bağırovun ifasında gözəl bir musiqi gəlir. Nostalji bir musiqi olacaq. Bəli. Əzizim olmayaydı, saralıb solmayaydı. Bir ayrılıq, bir ölüm, heç biri olmayaydı. Əzizim olmayaydı, saralıb solmayaydı. Bir ayrılıq, bir ölüm, heç biri olmayaydı. Bu qala daşlı qala, çıngıllı daşlı qala. Yaşlı qalan.
qala daşlı qala çınqı.